Zirvə Beynəlxalq İdmanı Klubunun Dünya Kubok uğrunda turnirindən növbəti reportajı sizə təqdim edirik. Ağır atletika üzrə yarışlarda 12 ölkənin 80-ə qədər idmançısı qələbə uğrunda mübarizə aparır. İndi 18 yaşa qədər idmançıların mübarizəsində təqdimat mərasimi keçirilir. Bu turnirdə Respublikamızı 3 idmançı təmsil edir. Məhəmməd Məmmədli, Hüseyin İsmailov və Elşad Şərifov. Onlardan əlavə Gürcüstan idmançısı Georgi Çeyinzi, Ukrayna komandası üzvləri Igor Obuhov, Artur Qardışinski, İran İslam Respublikasının atletləri Hüseyin Sultani, Əmir Əzizi və Mehdi Kərəmi, eləcə də Moldova komandasının nümayəndələri Daniel Krikan, Konstantin Caka və Polşalı Mateusz Skulimovski gələb uğrunda mübarizə aparırlar. Bu idmançılar arasında nəticə baxımından Georgi Çeyizinin imkanları daha yüksək qiymətləndirilir. Bu idmançı ən ağır çəki dərəcəsində müxtəlif yarışlarda indiyə kimi dəfələrlə mükafatçılar sırasına çıxıb. Nəticələri belədir, 150 və 190 kilogram, amma nəzərə almaq lazımdır ki, turnir Sinclair sistemi üzrə keçirilir və burada hər hansı bir idmançının da qələbəsini gözləmək olar. Bunların arasında Azərbaycan idmançısı Məhəmməd Məmmədli, eləcə də Hüseyin İsmailov da qeyd eləmək mümkündür. Onlar da mükafatlar uğrunda mübarizə aparacaqlar. Budur, idmançıların ümumi siyasını bir daha ekranlarınızda görürsünüz və idmançılar sifariş etdikləri çəkilərə görə təqdimatı cədvəlində belə ardıcıllıqla düzülüblər. Beləliklə, 18 yaşa qədər kişilər arasında turnirin startı verilir. Bu yarışlarından hakimi de hakimlerine təqdim edilen Kürbüz üzerinde merkez hakim, beynəlxalq dərəcəli hakim Oktay Muxtarov Sumqayıb. Yan hakimler, Rizqi dərəcəli hakim Səbinə Rızayeva Bakı. Yan hakim, beynəlxalq dərəcəli hakim Elxan Süleymanov Bakı. Marşal, Rizqi dərəcəli hakim Zülfüqar Süleymanov, Kırdala. Texniki nəzarətçi, Rizqi dərəcəli hakim, Famil Qasımov, Bakı. Texniki nəzarətçi, Rizqi dərəcəli hakim, Zaur Mərdanov, Sumqayıb. Sağ olun. Münsizlər heyəti işləri təqdim edirəm. Beynəlxalq Qanun İslam Respublikası Ərdəbi. Yarışın ilk iştirakçısı meydana dəvət olunur. Hüseyin Sultani, İran İslam Respublikasının nümayəndəsi, Zirvə Ərdəbil komandasının nümayəndəsidir. Bu idmançı sifarişi vərəqində əvvəlcə 95 kilogram çəki göstərmişdi, amma indi dəyişiklik edilir və Hüseyin Sultani mübarizəyə 100 kilogramlıq ştanqla başlayır. Onun şəxsi çəkisi 56 kilogramdır. Bu amilin də dediyim kimi müəyyən təsiri olacaq. Belə ki, idmançılar Sinclair sistemi üzrə qalibi və mükafatçıları aşkar etməlidirlər. Bu isə o deməkdir ki, mümkün qədər yüksək nəticə göstərmək lazımdır. Çünki idmançıların şəxsi şəkilləri və onların göstərdiyi nəticələrin ümumi hesabı aparılacaq, orta nisbəti çıxarılacaq və yalnız bu yolla qalib və mükafatçılar aşkarılacaq. Ümumi hesabda Hüseyin Sultaninin Sinclair sistemində 365,22 xalı var və bu nəticə ilə o hələlik 5-cidir. Bu göstəricilər idmançıların sipariş verdiyi
şəkillər əsasında aparılır. Səki hazırlıq görmələrdə olmalı isi yalnızca qızılması əvvəli ikinci yılca. Həqiqət edəcək büyük oyuncağı anladılarsın əvvəli mənəmən. İran idmançısı yenidən yarış meydanına qayıdır, bu dəfə 105 kg sifariş verib. Ümumiyyətlə, Hüseyin Sultani indiki dəstənin iştirakçıları arasında çəkidə ən yüngül olan idmançıdır. Hüseyin Sultaninin çəkisi 56 kg-dır. Qeyd edim ki, o təkanla yarışlarda isə 115 kg sifariş verib, lakin hələ bu yarışlar başlamayıb, birdən qaldırma turnirindən sonra olacaq. Və indidən 115 kg, yəqin ki, bu çəkidə də müəyyən dəyişiklik olacaq. Çünki idmançı artıq birdən qaldırmada, əgər indi müvəffəqiyyət qazansa, o zaman üçüncü yanaşmada bəlkə də 110 kg nəticə uğrunda mübarizə aparacaq. Belə olduqda isə, əlbəttə təkanla yarışın elə ilk cəhdində 115 kg o qədər də məqsədə uyğun sifariş deyil. 105 kg çəkinin öhdəsindən gəlib və Hüseyin Sultani üçüncü cəhdinə dəvət olunur. Belə ki, digər idmançılar daha ağır çəkilər sifariş veriblər, ona görə də yenə də Hüseyin Sultani meydana qayıtmalıdır. 108 kg ştangın çəkisi qurulur. Çəki hazırlıq üçün günlərdə Sultani Hüseyin. İran Ümumiyyətlə, İran İslam Respublikasının 5 idmançısı Dünya Kubok uğrunda yarışda qüvvəsini sınayır. Onların hamısı Ərdəbil zirvə komandasının nümayəndəsidir. Hüseyin Sultani, Əmir Əzizi və Mehdi Kərəmini qeyd etdim. Onlar yaşı 18-ə qədər olan atletlər arasında çıxış edirlər. Daha 2 idmançı isə yaşı 18-dən çox olan idmançılar arasında mübarizə aparacaqlar. Mahmud Niksov və Möhsün Dadrəz bu idmançılar bir qədər sonra yarış meydanına dəvət olunacaqlar. Onlar peşəkar atletlər arasında sonuncu dəstənin iştirakçılarındandır. Həm idmançılarda Valentin Kristo, Firudin Qulli, Sadaş Tavuşbəyli, Alex Liyev və digər idmançıların mübarizəsi çox böyük maraq doğurur. Hüseyin Sultani isə 108 kg ölçüsündən gələ bilmədi və birdən qaldırma hərəkətini 105 kg-la başa vurdu. Üçüncü yanaşması uğursuz olsa da, hər halda idmançı məqsədində demək olar ki, nail oldu. O, sifariş vərəqində elə 3 cəhdindən sonra 105 kg ağırlığın öhdəsindən gələcəyini ehtimal edirdi və indi də 105 kg artıq qeydə alınır. Təkanlı yarışlarda isə bu idmançı təbii ki, daha yüksək nəticələr göstərməyə çalışacaq. Məhəmməd Məmmədli Azərbaycan idmançısı İsmayıllı zirvə komandasının üzvüdür. Çəkisi 62 kg-dır. Və indi idmançı 112 kg sifariş verib. Əlbəttə, indi yaşı 18-ə qədər olan atletlər arasında bu nəticə o qədər də yüksək görünməyə bilər. Amma nəzərə almaq lazımdır ki, burada idmançıların çəkilərinin çox böyük fərqi var. Məsələn, Məhəmməd Məmmədli bu yarışlarda Hüseyin Sultanından çəkidə ən yüngül idmançıdır. O da sifariş vərəqinə 110 kg qeyd etmişdi birinci yanaşmada, amma 2 kg da əlavə edir və bu çəkinin öhdəsindən bacarıqlı gəlir. 112 kg və bu nəticə ilə Məhəmməd Məmmədli
mübarizəni davam etdirəcək, amma 115 idmançının yarışlarda, eləcə də təlim məşq toplanışlarında ən yaxşı nəticələri elə 110-115 kg olub və indi ikinci cəhdində də 115 kg sifariş verir. Və Daniel Krixan meydana dəvət olunur. Moldova idmançısı Zirvə Kişinyova klubunun üzvü 115 kg sifariş verir. Görünür, Məhəmməd Məmmədli sifarişi dəyişir. Bir qədər əvvəl o da 115 kg çəkiş sifariş vermişdi, amma ikinci cəhdində bir qədər də artırmaq niyyətindədir. Daniel Krixan isə çox asanlıqla bu çəkiyin öhdəsindən gəlir. 115 kg. Daniel Krixanın şəxsi rekordu isə 125 kg-da görünür. İdmançı hər halda birdən qaldırma turnirində bir qədər ehtiyatlı olmağı qərara alıb. Artur Gardışinski Ukrayna komandasının üzvü Zirvə Jidachev klubunun yetirməsi birinci yanaşmaya dəvət olunur. Ştangın çəkisi dəyişməyib, 115 kg. Gardışinski də hələ çəki mərasimində sifariş vərəqinə ilk cəhdində 115 kg qeyd etmişdi və indi elə həmin çəki artıq qaldırılıb və Artur Gardışinski ilk cəhdində uğurla başa vurub. Ştangın çəkisi dəyişməyib, yenə də 115 kg saxlanılır və İran idmançısı Əmir Əzizi meydana dəvət olunur. Bu artıq İran komandasının ikinci nümayəndəsidir. Bir qədər əvvəl Hüseyin Sultani öz çıxışını başa vurub, birdən ağırlıq qaldırma yarışlarında 105 kg nəticə göstərib. Əmir Əzizi bu idmançının ayrı-ayrı hərəkətlərdə ən yaxşı nəticələri müvafiq olaraq belədir. 115 və 135. Onun şəxsi çəkisi isə 69 kg-a yaxındır və Ərdəbil idmançısı indi birinci cəhdinə başlayır. İlk cəhd uğursuz olur. Hələlik, yalnız İran idmançıları uğursuzluğa məruz qalıblar. Bir qədər əvvəl Hüseyin Sultani 3-cü cəhdində 108 kg ötəsində gələ bilmədi. İndi isə Əmir Əzizi elə ilk cəhdində ştangı ram edə bilmədi. 115 kg-lıq çəki yenə də saxlanılır və Əmir Əzizi yenidən yarış meydanına dəvət olunur. Hakimlər bildirirlər ki, Əmir Əzizi uğursuzluğa məruz qalmasına baxmayaraq sifarişini dəyişir, o daha ağır çəki sifariş verir. Buna görə də meydana Məhəmməd Məmmədli dəvət olunur. 116 kg çəki sifariş verilib, Azərbaycan idmançısının ikinci cəhdi başlanır.
gənc idmançımız artıq beynəlxalq miqyaslı yarışlarda Avropa birinciliklərində də uğur qazanıb və indi ikinci yanaşmada 116 kiloqramın ötəsindən bacarıqla gəlir. Şəkil sayıldı, hakimlərin hər üçü Oktay Muxtarov, Səbinə Rzayeva və Elxan Süleymanov bildirirlər ki, qayda pozuntusu olmayıb, doğrudur idmançı müəyyə qədər çətinliyə məruz qalmışdı, amma dediyim kimi, heç bir xətaya yol verməmişdi. İndi isə Əmir Əzizi meydana dəvət olunur. Bir qədər əvvəl 115 kiloqram nöqtəsindən gələ bilməyib və 117 kiloqram sifariş verib. Birinci cəhətdəki uğursuzluğuna baxmayaraq, 2 kiloqram da əlavə edir və sanki bu yolla ilk cəhətindəki uğursuzluğun müəyyən bir təsadüf olduğunu göstərmək istəyir, amma nəzərə almaq lazımdır ki, birinci cəhətindəki uğursuzluq və texniki səhifin bir nəticəsidir. Bu dəfə isə Əmir Əzizi çox inamla, qətiyyətlə mübarizə apardı. Budur, ştanqı başı üzərində vaxtında tarazladı və ştanq ona hələ təsir eləməyə başlamamış, dərhal ayağa qalxdı və bu yolla da 117 kiloqramlıq nəticə göstərdi. Ştanqın çəkisi dəyişir, 120 kiloqram sifariş olunur. Ştanqın çəkisi qurulur və Polş idmançısı Mateusz Skulimowski yarış meydanına dəvət olunur. Lakin burada müəyyən dəyişiklik baş verir. Mateusz Skulimowski meydana çıxmadı, görünür o sifarişini dəyişib, ona görə də Daniel Krixanın növbəsi çatır. Moldova idmançısı bir qədər əvvəl 115 kiloqramın öhdəsindən gəlmişdi, indi 5 kiloqramda əlavə eləmək niyyətindədir. Bu artıq Daniel Krixan üçün indiki yarışlar ərzində, eləcə də mövsümün indiki dövrü ərzində ən yaxşı nəticələrdən biri sayılır. Daniel Krixan 127 kiloqram nəticəni göstərir, hələ onun daha bir yanaşması var. Ştanqın çəkisi isə dəyişməyib. Mübarizə davam edir. Artur Qardışınski ikinci cəhdində, o da 120 kiloqramın öhdəsindən gəlmək fikrindədir. O da eyni ilə Daniel Krixan kimi birinci cəhdində 115 kiloqram çəkini qaldıra bilir. Amma nəzərə almaq lazımdır ki, Daniel Krixanın çəkisi 74 kiloqrama yaxındır, Artur Qardışınski isə çəkidə ondan bir qədər geri qalır, 70 kiloqram və əlbəttə bu amil Artur Qardışınskinin xeyirlidir. Və indi Artur Qardışınskinin cəhdi uğursuz olur. Yenə də Azərbaycan idmançısı Məhəmməd Məmmədli yarış meydanına dəvət olunur. Bu artıq birdən qaldırma yarışında onun sonuncu cəhdidir. 120 kiloqram sifariş verib. İlk cəhətlərini çox uğurla başa vurub, 112 və 116 kiloqram. Və əgər 120 kiloqramın öhdəsindən gəlsə, belə demək olar ki, Məhəmməd Məmmədli bu yarışlarda mükafatçılar sırasına çıxmaq üçün çox yaxşı zəmin yaradacaq. Sinclair sistemi üzrə 370 tam %23 xal. Ümumiyyətlə, indiki dəstənin iştirakçıları arasında bu ən yaxşı nəticələrdən biridir və Məhəmməd Məmmədli göstəriciyi üçüncü yerdədir, amma indi onun sonuncu cəhdi uğursuz oldu. Birdən qaldırma hərəkətini elə 116 kiloqramla da başa vurdu. 120 kiloqramlıq ştanqı qaldıra bilmədi, bir qədər tələsdi. Qeyd edim ki, Məhəmməd Məmmədli
Ümumiyyətlə, zirvə klubunun yarışlarında müntəzəm olaraq iştirak edir və ötən il dünya çempionatında birdən qaldırma hərəkətində yarışları 90 kiloqramla başa vurmuşdu. İndi isə 26 kiloqramda əlavə edib. Hər halda nəticə çox yaxşıdır. Artur Qardaşinski 3-cü cəhdinə dəvət olunur. Yenə də 120 kiloqram ştangın çəkisi dəyişməyib. Qardaşinski bir qədər əvvəl 2-ci cəhdində bu çəki nöqtəsindən gələ bilməmişdi. İndi də müəyyən qədər çətinlik çəkir. Hiss olunur ki, idmançı ştangın sağ tərəfini tarazlamağa müəyyən çətinlik çəkildi. Amma hər halda özünü ələ ala bildi və 120 kiloqramlıq nəticə göstərilir Artur Qardaşinski. Hələlik bu nəticələrlə həm Məhəmməd Məmmədlidən, həm də Hüseyin Soltanidən geri qalır. Doğrudur, ştangın çəkisi baxımından Artur Qardaşinski onları qabaqlayıb, amma Sinclair xallarını nəzərə alsaq, deyə bilərik ki, bəli, hələlik Məhəmməd Məmmədli şərti olaraq birinci yerdə sayılır. Əmir Əzizi meydana dəvət olunur. 122 kiloqram sifariş verib. İlk yarışmada uğursuzluğa məruz qaldı və lakin sonradan daha 2 kiloqram əlavə etdi və ikinci yarışmada 117 kiloqramlıq ştangı qaldırmaqla birinci cəhdindəki uğursuzluğa görə müəyyən bir kompensasiya qazandı, amma əlbəttə bu nəticə ilə Əmir Əzizi çətin ki, mükafatçıları sırasına çıxa bilsin. İndi 122 kiloqramlıq ştangı başı üzərində tarazlayır və tələsmədən ayağa qalxır. Beləliklə, İran idmançısı sirdə qaldırma hərəkətini 122 kiloqramla başa vurdu. Əmir Əzizi Sinclair xallarına görə yarışdırıcılar arasında bu dəstədə 11-ci yerdə gedir. Amma əlbəttə bu indiyə qədər olan nəticələrə görədir. İndi Dünya Kubokunda isə idmançılar nəticələri yaxşılaşdırmaqla daha yüksək yerlər tuta bilərlər. Dünənki nailiyyətlər, dünənki nəticələr indi hər hansı bir qələbə maliyyət üçün heç bir təminat vermir. Kərəmi Mehdi İran komandasının daha bir nümayəndəsi Mehdi Kərəmi yarış meydanına dəvət olunur. Onun komanda yoldaşları birdən qaldırma yarışlarını artıq başa vurublar. Hüseyin Sultani 105, Əmir Əzizi isə 120 kiloqramın ötəsindən gəlib indi. Mehdi Kərəmi isə 125 kiloqram birinci yanaşma uğurlu alındı və idmançı açıq-aşkar görünürdü ki, elə birinci cəhdində bəlkə də 127-128 kiloqramın da ötəsindən gələ bilərdi. Hər halda onun texniki imkanları və ştangı başı üzərinə çox qətiyyətli, inamlı bir şəkildə qaldırması belə bir təsəvvür yaradırdı. Mateusz Klimovski nəhayət ki, meydanda görünür. Birinci cəhdində 125 kiloqram sifariş verib bir qədər əvvəl. O, 120 kiloqram qeyd etmişdi, amma sonradan sifariş dəyişir və indi 125 kiloqram sifariş verilib. Hələ çəki mərasimində Mateusz Klimovski birinci cəhdində 120 kiloqram qeyd etmişdi. Amma indi idmançı bəlkə də özündə daha artıq qüvvə
duyur. Və elə ilk cəhd də göstərir ki, bu heç də əsassız deyil imiş. Mateusz Golimovski çox inamlı bir şəkildə 125 kg öhdəsindən gələ bilir. Ştanqın çəkisi yenə də sağlamdır. 125 kg Daniel Krikan meydana dəvət olunur. ...115, 120 və indi 125 kg. Moldova idmançısı hələlik ümumi hesabda hələ çəki mərasimində ehtimal olunan nəticələrə görə 8-ci yerdə gedir və 125 kg ötəsindən gəlir. 127 kg. Doğru. Müəyyən çətinliyə məruz qaldı hiss olunub ki, ştang ona təsir eləməyə başlayır. Lakin elə bu məqamda Daniel Krikan dərhal ayağa qalxmağa başladı və ştangın ona daha artıq təsir eləməsinə imkan vermədi və bunun üçün ümumiyyətlə hər bir idmançı təbii ki xüsusi taktiki variantlar üzərində işləyir, məşqçilər də bunun üçün kömək edirlər və onların hər biri ştanqla mübarizədə öz gücünə, qüvvəsinə, hazırlıq səviyyəsinə uyğun taktiki variantlar seçir. Bəzi idmançılar ştanqı başı üzərində tarazlayan kimi dərhal ayağa qalxırlar, bəziləri isə tələsmirlər, müəyyən qədər gözləyirlər və tam əmin olduqdan sonra artıq ayağa qalxmağa başlayırlar. Bir sözlə, burada ən müxtəlif taktiki variantlar mövcuddur. İdmançı ştangı dizindən yuxarı qaldırmadığına görə burada qayda pozisiyası yoxdur. Beləliklə, Elşad Şərifov ilk cəhdində 128 kg-ın öhdəsindən gələ bilərdi və belə bir təsəvvür yaranır ki, 128 yox, 129, hətta 130 kg da başı üzərinə qaldıra bilərdi. Amma birinci cəhdində hələlik 127 kg-la kifayətlənməyi lazım bilir. Konstantin Tsaka yarış meydanına dəvət olunur. Moldova idmançısı 128 kg sifariş verib ştanqın çəkisinə 1 kg da əlavə olunub. Uğursuz yanaşma və Konstantin Tsaka demək olar ki, hərəkətin birinci hissəsini yerinə yetirmişdi budur. Ştanqı sadəcə olaraq başı üzərində tarazlaya bilmədi və bir qədər əvvəl taktiki variantlardan söhbət açarkən məhz bu məqamı da nəzərdə tutmuşdum. İdmançı hələ tam əmin deyildi və ştanqı başı üzərində tarazlamadan ayağa qalxmağa cəhd etdi. Nəzərə almadı ki, hələ ştanq onun başı üzərində yerlənməkdədir və bu onu bir nöqtədə saxlamaq lazımdır. Yalnız bu zaman ayağa qalxmaq mümkündür və indi ştanqın ağırlığı 130 kg-dır. Çəki dəyişilir. İqor Obuxov meydana dəvət olunur. 130 kg. Ukrayna idmançısı, zirvə Jidachev klubunun üzvü.
Jidaçi bu şəhərin adı Ukraynanın qərbində kiçik bir qəsəbədir və həmin şəhərcikdə də zirvə klubunun bir filialı yaradılıb və qeyd edim ki, Ukrayna komandasının məşqçiləri, eləcə də idmançılar özləri də zirvə klubunun bayrağı altında çıxış iftixar duyduqlarını söyləyirlər. Dünya və Avropa birinciliklərində də zirvə klubunun geyimində meydana çıxdıqlarını söyləyirlər və bildirirlər ki, indi öz klublarının nümayəndələrinin iştirakı ilə keçirilən mötəbər beynəlxalq turnirlərdə, dünya çempionatlarında, Avropa birinciliklərində, dünya kubok uğrunda yarışlarda iştirak edərkən özlərini az qala olimpiya oyunlarında hiss edirlər və əlbəttə belə bir ovqatla iştirak etdikləri bu yarışlardan sonra onlar olimpiya oyunlarında da bir vaxtlar iştirak edəcəklərinə, mübarizə aparacaqlarına inandıqlarını söyləyirlər. Klubun rəhbərliyi, o cümlədən zirvə Beynəlxalq İdman Klubunun prezidenti Tofiq Heydarov, eləcə də onun köməkçiləri, mütəxəssis və məşqçilər idmançıların təlim məşq toplanışları, yarışlara daha yaxşı hazırlaşmaları üçün lazımi şəraiti yaradıblar. Qeyd etdiyim kimi, bu turnirdə zirvə klubunun ən müxtəlif ölkələrdəki bölmələrinin üzvləri iştirak edirlər. Onların arasında Ukrayna, Moldova, Türkiyə, Gürcüstan. İran İslam Respublikası, Bulqarıstan, Belarusiya, Amerika Birləşmiş Ştatları, İsrail, Polşa və Rusiya atletləri də var. Respublikamızda isə zirvə klubunun çox geniş əhatə dairəsi var. Bölmələrin bu şəbəkəsi artıq Azərbaycanın bütün bölgələrində demək olar ki, fəaliyyət göstərir. Xırdalan, Sumqayıt, Şamaxı, Samux, Masazır, Neftçala, Lənkəran, Lerik, İsmayıllı, Göraboy və Qazax. Bu komandaların nümayəndələri də Dünya Kuboku turnirində fəxri mükafat uğrunda mübarizə aparırlar. Mateusz Skolimowski meydana dəvət olunur. 130 kiloqram sifariş verib. Polşa idmançısı. Zirvə Terespol klubunun üzvü. Terespol isə Polşanın şərqində yerləşir. Demək olar ki, Ukrayna ilə sərhəddə və bu da Polşanın nisbətən kiçik şəhərciklərindən biridir və zirvə klubunun bir bölməsi də burada fəaliyyət göstərir. Qeyd edim ki, hələ yarışlardan əvvəl klubun rəhbərliyi belə qərara almışdı ki, Dünya Kubok uğrunda turnirdə yalnız ən güclülər mübarizə aparmalıdırlar. Əgər klubların bütün nümayəndələrinin, bütün üzvlərinin iştirakı olsaydı, o zaman Dünya Kubok uğrunda turnirdə bəlkə də indi çıxış edənlərin sayı 400-500-ə yaxın olardı. Belə bir yarışı təşkil etmək isə təbii ki, müəyyən çətinliklərlə bağlıdır. Ona görə də klubun rəhbərliyi belə qərara aldı ki, ayrı-ayrı bölmələrdə seçmə yarışlar keçirilsin və ən güclülər, ən layiqlilər Dünya Kubok uğrunda turnirin final mərhələsində mübarizə aparsın. Və indi də dediyim kimi 80-ə yaxın idmançı iştirak edir, amma mütəxəssislərin də etirafına görə bu turnirdə iştirak etmək istəyənlərin sayı bəlkə də 500-ə yaxın idi. Azərbaycan komandasının üzvü Hüseyn İsmayılov meydana çıxır. Elşad Şərifov meydana çıxır və 131 kiloqram sifariş verib. Birinci cəhdində 127 kiloqram nöqtəsindən gəlib. İkinci cəhdində də ilk başda belə göründü ki, o çətinlik çəkir. Amma ştangı başı üzərində tarazlamağa bir qədər
Vaxt gereğidir bunu, bu məqamda Elşad Şərifov ştangı başı üzərində tarazlayarkən eyni zamanda dərhal ayağa qalxmağa başladı. Yəni burada ştangın ona təsir etməsinə də imkan vermədi və 131 kiloqramlıq nəticəni göstərdi. İkinci cəhdə uğurlu oldu. Konstantin Tsaka yarış meydanına dəvət olunur. 132 kiloqram sifariş edir. Birinci cəhdi uğursuz olsa da Moldova idmançısı daha 4 kiloqram sifariş verib. Artıq 5 idmançı birdən qaldırma hərəkətini başa vurub. Onların arasında Moldova komandasının bir nümayəndəsi var. Daniel Krikan 125 kiloqramla hərəkəti başa vurub. İndi Konstantin Tsaka isə ikinci cəhdində 132 kiloqram sifariş verib. Bu dəfə də uğursuzluğa məruz qalır. Ümumiyyətlə, çox tez-tez idmançılar belə variantlara əl atırlar. Birinci yaxud da ikinci cəhdində uğursuzluğa məruz qalır və bunu təsadüf kimi qiymətləndirərək növbəti cəhdlərində əlavə çəkilər də sifariş verirlər. Amma təcrübə göstərir ki, əksər hallarda bu düzgün olmur. Və Konstantin Tsaka indi 4 kiloqram da əlavə etmişdi. Bəlkə 2 kiloqram əlavə etsəydi daha yaxşı olardı. Yəni, hər hansı bir nəticəni göstərəndən sonra artıq idmançı növbəti cəhdlərində rekorda da gedə bilərdi. Yəni, şəxsi rekord neçə olmasa. İndi Konstantin Tsaka artıq psixoloji təsirə də məruz qalır. Əgər 3-cü cəhdində də nəticə göstərə bilməsə, yarışdan çıxmalı olacaq. Çox böyük həyəcan keçirdi, elə ilk başdan özünü büruzə verir, çox ağır-ağır düşüncələrə qərq olaraq yarış meydanına qayıdır. Yenə də 132 kiloqram idmançının artıq geriyə yolu yoxdur. Nəyin bahasına olursa olsun, bu çəkin öhdəsindən gəlməlidir. Mütəxəssislərin də dili ilə desək, o özü-özünü küncə sıxıb və indi də bu küncdən çıxmağa çalışmalıdır. Nəhayət özünü ələ alır. Bax, əlbəttə, bu yanaşmada artıq idmançı tamamilə düzgün, inamlı, qətiyyətli bir şəkildə ştandı başı üzərində həm tarazladı, həm də dərhal ayağa qalxmağa da imkan tapdı və qolları da bükülməmişdi. Nəticə qeydə alınır. Hiss olunur ki, Konstantin Tsaka çox qeyzlənib, hirslənmişdi və bu görə də ştandı bir qədər elə əsəbiliklə də döşəməyə atdı. Amma bu qayda pozuntusu sayıla bilərdi. Yəni, idmançı hərəkəti başa vurarkən bu amillərə də diqqət yetirməlidir. Ştangı əsəbi şəkildə döşəməyə atmaq olmaz. Buna görə münsiflər heyətinin üzvləri idmançını ümumiyyətlə yarışdan kənar edə bilərlər. Münsiflər heyətinin üzvləri Vahid Nəzərov, Oruc Məmmədli, Üzeyir Hacıyev. Onlar beynəlxalq dərəcəli hakimlərdilər və çox təcrübəli mütəxəssislərdir. Vahid Nəzərov artıq Respublikamızı dünya çempionatlarında, olimpiya oyunlarında da bir hakim kimi təmsil edib və indi də idmançıların hərəkətlərinə çox ciddi nəzarət edilir. Hələ ki, elə bir qayda yoxdur. Zirvə klubunun dünya kubok uğrunda turnir normal bir şəkildə öz axarı ilə davam edir. İqor Obuxov İkinci cəhdində 134 kiloqramın öhdəsindən gəlir və bu nəticələrlə də İqor Obuxov artıq ehtimalları artıqlaması ilə doğruldu. Sifariş vərəqində 125 kiloqram qeyd olunmuşdu. İqor Obuxov birinci cəhdində 130 kiloqramın öhdəsindən gəldi, ikinci cəhdində 134 kiloqram və bu nəticələrlə hələ ki, Ukrayna idmançısı qeyri-rəsmi olaraq siyahıya başçılıq edir. Elşad Şərifov 134 kiloqram sifariş verib.
Elşad Şərifov hələ ötən zirvənin dünya çempionatında 4-cü yeri tutmuşdu. Birdən qaldırma yarışlarında 115 kilogramla başa vurmuşdu. Amma indi artıq idmançı daha 16 kilogram əlavə edib və yarışları 131 kilogramla başa vurur. Bəli, gördüyünüz kimi nəticələr nə qədər artır, idmançılar öz nailiyyətləri nə qədər yüksəldirlər, amma bütün bunlar indi Dünya Kubok uğrunda yarışlarda bəlkə də mükafatçılar sırasına çıxmaq üçün heç kifayət etməsin. Ağır atletika yarışlarında idmançıların həm texniki, həm də fiziki hazırlıq səviyyəsi nəticələrin də xeyli yüksəlməsinə gətirib çıxarır. Odur ki, indi mübarizə zamanı bəzən elə 1 kilogramın da çox böyük əhəmiyyəti, çox böyük təsiri olur. Mehdi Kərəmi 135 kilogram sifariş verib. Birinci cəhdində isə idmançı 125 kilogramın öhdəsindən gəlmişdi. Birdən-birə 10 kilogram əlavə edir. Görünür, öz gücünə, qüvvəsinə çox əmindir. Ya da ki, burada tamamilə başqa bir məqamı da qeyd eləmək olar. Bəzi idmançılar elə ilk cəhdində nisbətən yüngül şəkil sifariş verirlər ki, hər halda onlar mübarizəni vaxtından əvvəl dayandırmasınlar. Heç olmasa bir cəhdi qeydə sonradan isə artıq birdən-birə 10-12 kilogram əlavə edirlər və indi Mehdi Kərəmi də belə bir qayda ilə ikinci cəhdində də uğur qazandı. 135 kilogramın öhdəsindən gəlir. Bununla belə nəzərə almaq lazımdır ki, Mehdi Kərəminin şəxsi çəkisi 77 kilogramdır. Bu isə heç də az deyil. Ştanqın çəkisi dəyişməyib, 135 kilogram. Hüseyin İsmailov ikinci cəhdinə dəvət olunur. Bir müddət gözləyir, özünü ələ alır, amma uğursuz yanaşma və idmançı hələ daha bir cəhd eləməlidir Hüseyin İsmailov. Yenə də 135 kilogram çəkib sifariş vermək niyyətində olduğunu göstərir, amma indi məşq salonunda yəqin ki, məşqçi ilə məsləhətləşdikdən sonra bəlkə də bu çəkini artırsın. Çünki mükafatçılar sırasına çıxmaq üçün artıq idmançının başqa yolu yoxdur. Birdən qaldırma yarışlarında mümkün qədər yüksək nəticə göstərmək lazımdır ki, İqor Obuxova yaxud da Məhəmməd Məmmədliyə çatmaq mümkün olsun. Hələ mənimlə Georgi Çıxeyidzini demirəm, Hüseyin İsmailov hələ ki, məşq salonunda düşünür. İndi isə Mateusz Skulimovski, Polşa idmançısı mübarizəni yekunlaşdırmaq üzrədir. Birdən qaldırma hərəkətində bu onun sonuncu yanaşmasıdır. 135 kilogram ştanqın çəkisi belədir. Bəli, idmançı ağırlığını hiss edirdi və müəyyən müddət gözləməyi lazım bildi. Ştanqı başı üzərində bir nöqtədə tarazladıqdan sonra və ağır-ağır ayağa qalxır, beləliklə 135 kilogramın da öhdəsindən gəlir. Hər üç cəhdini uğurla başa vurdu, onların heç birini boşa vermədi, 125, 130 və 135. Nəticələr belə oldu. İqor Obuxov 137 kilogram sifariş verib, bəli, bu da o deməkdir ki, Hüseyin İsmailov da ikinci yanaşmada 135 kilogramın öhdəsindən gələ bilməsə də, hər halda üçüncü cəhdində yeni sifariş verib, çəkini bir qədər də artırmağı lazım bilib. İqor Obuxov, daha sonra Mehdi Kərəmi meydana dəvət olunmalıdır bu idmançılar hələlik. Bir-birindən cüzi fərqlə
nəticələr göstərirlər. İqor Obuxov ikinci cəhdində 134 kg, Mehdi Kərəmi isə 135 kg. Lakin nəzərə almaq lazımdır ki, Obuxovun şəxsi çəkisi 83 kg-a yaxındır. 138 kg. Və beləliklə İqor Obuxov 137 kg-ın öhdəsindən gələ bilmir. Birinci hərəkəti 134 kg-la başa vurur. Mehdi Kərəmi 140 kg sifariş verir. 140 İran idmançısı yarış meydanına çıxır. Bu Mehdi Kərəminin sonuncu yanaşması da 140 kg. Daha sonra meydana Hüseyin İsmailov çıxacaq. Çox güman ki, o da elə 140 kg-lıq ştanqla mübarizə aparacaq və birdən qaldırma hərəkətinə yekun vuracaq. Lakin ondan sonra hələ Gürcüstan idmançısı Georgi Çıxeyidze də meydana çıxmalıdır. Bu cəhdi uğursuz oldu. Mehdi Kərəmi 140 kg-ın öhdəsindən gələ bilmədi və birinci hərəkəti 135 kg-la başa vurdu. Hələ qarşıda təkanlar yarışlarda olacaq. Yəqin ki, həmin mübarizə daha gərgin olacaq və idmançılar öz nəticələrini bir qədər də yüksəltməyə çalışacaqlar. Hüseyin İsmailov yarış meydanına çıxır. İkinci cəhdində 135 kg-ın öhdəsindən gələ bilməyib. Bununla belə sonuncu yanaşmada 5 kg da əlavə edib. Sözün düzüb, bəlkə də indi idmançının müəyyən çətinliyə məruz qalacağını gözləmək olar. Bəli, belə də olur. Hüseyin İsmailov ştanqa yanaşanda artıq bu his özünü bir uzda verir. Hiss olunur ki, o çox tərəddüd edib. 140 kg-lıq ştanqla mübarizə alınmadı. Beləliklə, Hüseyin İsmailov birdən qaldırma hərəkətini 130 kg nəticə ilə başa vurdu. Bütün idmançılar birdən qaldırma hərəkətini başa vurublar. Yalnız birindən başqa Georgi Çıxeyidze indi 3 cəhd edəcək və bununla da birinci hərəkətə yekun vurulacaq. Yarış meydanına dəvət olunur. Birinci cəhdində 155 kg sifariş verir. Bu idmançı ötən il Bakıda Zirvə klubunun dünya çempionatında da iştirak edirdi və həmin yarışları ikinci yerdə başa vurmuşdu. Qeyd edim ki, həmin turnirdə Georgi Çıxeyidze birdən qaldırma hərəkətinə 145 kg-la başlamış, 155 kg-la da başa vurmuşdu. Amma indi birinci cəhdində elə 155 kg sifariş verir və bu da idmançının niyyətini bir uza verir Georgi Çıxeyidze. Bu dəfə birinci yeri tutmaq niyyətindədir. Heç kimə güzəşdə getmək fikrində deyil. 155 kg halbuki Georgi Çıxeyidze hələ çəki mərasimində sifariş vərəqinə 150 kg qeyd etmişdir. Və indi 155 kg öhdəsindən asanlıqla gəlir. Bununla da birinci yeri təmin edir.
Hələ ki, bu hesabda birinci yerdədir. İdmançının birinci cəhdinin nə qədər uğurlu olmasına diqqət yetirirsiniz. Çox qətiyyətlə, inamla, sanki ştangın çəkisi 155 deyil, sadəcə olaraq 55 kilogram idi. Georgi Çıxayidzənin hərəkətlərindən belə bir təsəvvür yaranırdı. İdmançıların məşq etdiyi ayrıca salonu görürsünüz. Burada onlar hər bir yanaşmaya hazırlıq zamanı məşqçilərinin tövsiyələrini, tavsiyələrini dinləyirlər və bütün bunlara müvafiq olaraq da mübarizə planını müəyyənləşdirirlər və indi yenidən Gürcüstan idmançısı səhniyə dəvət olunur. Ştangın çəkisi 160 kilogramda Gürcüstan idmançısı 5 kilogramda əlavə edib. Artıq o birdən qaldırma hərəkətində və ümumən Sinclair sistemi üzrə yarışda birinci yeri də təmin edib, lakin hələ təkanla yarışlarda olacaq və birdən qaldırma hərəkətində ilk cəhdində 155 kilogramın öhdəsindən gələn Georgi Çıxayidzənin təkanla turnirdə də belə böyük fərqlə qalib gələcəyini gözləmək olar. Artıq Sinclair sistemi üzrə onun ən azı 370 xalı var. Georgi Çıxayidze indi 160 kilogramın öhdəsindən gəlsə, o zaman xallarını sayını bir qədər də artıracaq və elə birinci yerdə möhkəmlənəcək. Çox asanlıq, çox rahat bir şəkildə idmançı 160 kilogramın öhdəsindən gəldi. Ştangı yerdən üzməsi ilə başı üzərində tarazlaması və ayağa qalxaraq bu nəticəni konkret qeydə alması üçün cəmi 2 saniyə vaxt sərf edir. Üçüncü cəhdində Georgi Çıxayidze artıq 165 kilogram sifariş verib və birinci, eləcə də ikinci cəhdlərində nə qədər inamla hərəkət etdiyini nəzərə alsaq, belə deyə bilər ki, Georgi Çıxayidze üçüncü cəhdini də uğurla başa vurmalıdır. İlk iki yanaşmada Gürcüstan idmançısı həm 155, həm də 160 kilogramlıq ştangın öhdəsindən çox asanlıqla gəldi. Hər halda belə bir təsəvvür yaranırdı və indi 165 kilogramı da başı üzərinə qaldırmaq niyyətindədir. Bir daha xatladım ki, ötən il Bakıda dünya çempionatında 155 kilogramla birdən qaldırma hərəkətini başa vurmuşdu. Və idmançı bu çəkin öhdəsindən 165 kilogram. Georgi Çıxayidze öz nəticəsini, şəxsi rekordunu da yaxşılaşdırır. 155 kilogram əvəzində indi 165 kilogram. İdmançı bu nəticə ilə Sinclair sistemi üzrə yarışda birinci yerdə möhkəmlənir. Beləliklə, yaşı 18-ə qədər olan atletlər arasında mübarizənin birinci hissəsinə birdən qaldırma yarışlarına yekun vuruldu. İndi isə atletlər təkanla turnirə hazırlıq görürlər. Təkanla yarışlara da yenə İran idmançısı Hüseyin Soltani hamdan əvvəl başlayır və 120 kilogramı sifariş verib. Bu idmançı birdən qaldırma hərəkətini 105 kilogramla başa vurmuşdu və indi ilk cəhdi o qədər də çətin olmadı. Hüseyin Soltani sifariş vərəqində 115 kilogram qeyd etmişdi. Amma görünür mübarizənin gedişində hər halda idmançılar öz güclərinə, qüvvələrinə bələd olduqdan sonra bu sifarişləri də
tez-tez dəyişirlər və gördüyünüz kimi hələlik Hüseyin Sultanov şərti olaraq yarışın lideri hesab olunur. Çünki hələ təkalla turnirdə ondan başqa meydana çıxan olmayıb. Yenə də İran idmançısı meydana qayıdır. Bu dəfə 126 kg sifariş verib və maraqlıdır. Adətən idmançılar hərəkətin ritmini pozmamaq üçün 5 kg sifariş verməyə lazım bilirlər. Amma indi Hüseyin Sultani qeyri-adi bir şəkil sifariş verib, birdən-birə 6 kg əlavə edib. Görünür, hər halda 130 kg-lıq ştangla da mübarizə aparmaq niyyətindədir. Bunun üçün də müəyyən bir hazırlıq görür. Və hazırlıq da təbii ki, 126 kg-lıq nəticədən keçir Hüseyin Sultani. İkinci cəhdində bəli, hiss olunur ki, bir qədər çətinlik çəkir, amma kifayət qədər inamla hərəkət edir və axıra qədər təkan verir. Dərhal, dizləri qatlanmadan idmançı dikəlir və 126 kg-lıq ştangı başı üzərində tarazlayır. Çox uğurlu yanaşma alındı budur. Fraqmentin təkrarına baxın. İran idmançısı. Yəqin ki, indi artıq 130 kg çəkini kifayət qədər inamla qətiyyətlə sifariş verə bilər. Artıq belə bir inam dediyim kimi yaranıb, 126 kg-ın öhdəsindən gəlib. Şəhmin ağzı 131 kg. Sultan Hüseyin Sifariş vərəqinə diqqət yetiririk ki, Hüseyin Sultani 130 deyil, 131 kg sifariş verir. Bəli, ikinci yanaşma ilə müqayisədə bu 5 kg çoxdur. Hər halda Hüseyin Sultani görünür, Sinclair hallarının bir qədər də çox olmasını qənimət bilir və indi heç olmasa 1 kg da əlavə etməyi lazım bilir və 131 kg-lıq ştangla indi mübarizə aparır, artıq vaxtı tükənmək üzrədir, 10 saniyə qalıb. Hər halda vaxtın başa çatmasına hələ 10 saniyə qalmış, ştangı döşəmədən üzür və bu çəkində öhdəsindən gəlib. İkinci, üçüncü cəhətlərində idmançı eyni üslubda ştangı başı üzərinə qaldırdı və bu hərəkəti də çox uğurlu alındı. Fragmentin təkrarında hiss olunur ki, idmançı hərəkətin birinci hissəsini nisbətən çətin yerinə yetirdi. Amma sonradan hər halda lazımınca təkan verərək ştandı başı üzərində bir nöqtədə tarazladı və beləliklə nəticə qeydə alınır. 131 kg ümumi hesabda idmançı yarışı 236 kg nəticə ilə başa vurur. Və dedim ki, bu da ehtimal olunduğundan İki kilogram çoxdur. Hüseyin Sultani sifariş vərəqində iki hərəkətin cəmində 234 kg qaldıracağını ehtimal etmişdi, amma yarışı 236 kg-la başa vurdu və bu da Sinclair sistemi üzrə 342 xal yarım deməkdir. Hələlik şərti olaraq o yenə də birinci yerdədir, amma çıxışlarını başa vurub, indi digər idmançılar təbii ki, nəticələri yaxşılaşdırmaqla artıq yarış müəyyən dəyişikliklər yaradacaqlar. 135 kg-ın öhdəsindən gələn Əmir Əzizi artıq Hüseyin Sultanini ötüb keçir. Amma burada təbii ki, idmançıların şəxsi çəkilərini nəzərə almaq lazımdır. Budur Əmir Əzizi birinci cəhdində 135 kg öhdəsindən gəlməklə
Hələ ki ikinci yerdə qalır. Bəli, Hüseyin Sultani. Üstünlüyü ümumiyyətlə bütün cəhətlərini başa vurduqdan sonra qazanmışdı. Əmir Əzizi isə indi birinci yerə çıxa bilər. Onun üçün ən azı 140 kg qaldırmalıdır. Məhəmməd Məmmədli yarış meydanına çıxır. Mükafatlara əsas namizədlərdən biri sayılır. Gənc idmançı Avropa birinciliyində də artıq çıxış edib və gümüş mükafatın sahibi olub. Amma indi təkanla yarışda ilk cəhdində 140 kg öhdəsindən gələ bilmədi. Qeyd edim ki, məşqlərdə Məhəmməd Məmmədli bu çəkini çox asanlıqla baş üzərinə qaldırırdı, amma hər halda məşqlə yarışın çox böyük fərqi, ilk növbədə də psixoloji təsirləri var. Yarış meydanına çıxarkən idmançı tamaşaçıların nəzərlərini, onların diqqətini hiss edir və bu amil də ona müəyyən təsir göstərir. İndi də yəqin ki, istisna deyildi. Məhəmməd Məmmədli yenə də meydana qayıdır və qeyd edim ki, gənc idmançı bir qədər əvvəl ilk yanaşmada uğursuzluğa məruz qaldı və hətta yüngül zədə də aldı. Buna görə də ikinci cəhdini buraxmalı oldu və indi artıq qaydalara görə o üçüncü cəhdə başlamalıdır və bu yanaşmada uğursuz oldu. Beləliklə, Məhəmməd Məmmədli yarışı nəticəsiz başa vurdu. Hər halda ilk yanaşmada döşəmədə ayaqlarının bəlkə də məsafəsini düz ölçməmişdi və buna görə də büdürəyərək yıxıldı və bu zaman dediyim kimi yüngül zədə aldı. Buna görə də sonrakı cəhdləri də uğursuz oldu. Daha doğrusu bir cəhdi, ikinci cəhdi uğursuz da idmançı yarış meydanına qayıda bilmədi və 2 dəqiqə vaxtı keçdikdən sonra xronometr artıq üçüncü cəhd üçün 2 dəqiqəni saymağa başladı. Və bu cəhd də gördüyünüz kimi Məhəmməd Məmmədli üçün uğurlu olmadı, o yarışı başa vurdu. Birdən qaldırma hərəkətində 116 kg, amma bu zəif təsəlli olaraq qaldı. İndi isə Əmir Əzizi yarış meydanına çıxır və 143 kg sifariş verir. Ümumiyyətlə, İran idmançıları burada qeyri-adi sifarişləri ilə diqqəti cəlb edirlər. Məsələn, bir qədər əvvəl Hüseyin Sultani 120-dən sonra hamı 125 gözləyirdi, amma 126 kg sifariş verdi. İndi Əmir Əzizi də 135-dən sonra birdən-birə 143 kg sifariş verib, 8 kg əlavə edir. Bununla belə idmançı axıra qədər təkan verməklə ştangı başı üzərində
tarazlamağa nail olur və şəkil sayılır 143 kiloqram Əmir Əzizi. İkinci cəhdini başa vurur və 340.9 xalla əvvəlki kimi ikinci yerdədir. Əmir Əzizi indi Hüseyin Sultaniyə çatmağa cəhd edir. Bunun üçün o sonuncu yanaşmada daha 2-3 kiloqram əlavə etməlidir. Əgər Əmir Əzizi bu çəkində öhdəsindən gəlsə, o zaman Hüseyin Sultanını ötüb keçəcək. Daniel Krikhan, Moldova idmançısı, təkanla yarışda elə ilk cəhdində 145 kiloqram sifariş verir. Çəkin ötəsindən gəlir. Ümumi hesabda idmançı 270 kiloqram nəticədə yarışı davam etdirir. Və hələlik yalnız 8-ci yerdədir, 351 xal. Artur Gardışinski, Ukrayna idmançısı, zirvə Zidaçev. Klubunun məşqçilərini ekranlarınızda gördünüz. Çəki sayılır, bəli, artıq hakimlər bildirirlər ki, idmançı ştanqı döşəməyə ata bilər. Beləliklə, Ukrayna idmançısı ilk cəhdini uğurla başa vurur. Konstantin Tsaga yarış meydanına dəvət olunur. Moldova idmançısı artıq yarış meydanındadır. Onun birinci cəhdidir 145 kiloqram. Konstantin Tsaka. Zirvə Kişinyov klubunun yetirməsi Şəkin ötəsindən bacarıqla gəlir. Beləliklə 145 kiloqram çəki qeydə alınır. Konstantin Tsaka yarışı bu nəticə ilə davam etdirir. Artıq ştangın çəkisi dəyişdirilir 146 kiloqram. Gardışinski ikinci cəhdinə dəvət olunur. Lakin Gardışinski indi sifarişini dəyişdiyindən Konstantin Tsaka yenidən meydana qayıtmalı olacaq. Yanlış sanmışsın, nasıl
Əmir Əzizi sonuncu cəhdinə dəvət olunur. 147 kg. İlk iki cəhdində 135 və 143 kg-lıq ştanqları başı üzərinə qaldıra bilib, indi isə mübarizəni bitirmək üzrədir. Gözləmək olardı ki, idmançı birinci cəhddə 135 kg-dan sonra ikinci yanaşmada 8 kg da əlavə etmişdi və üçüncü cəhddə daha 5-6 kg əlavə edə bilərdi, amma gördüyünüz kimi Əmir Əzizi bir qədər də ehtiyatlı olmağa qərar alıb və görünür, orada ikinci cəhdində 143 kg-lıq ştanqla mübarizədə özü gücünün, qüvvəsinin hansı nəticəyə kifayət etdiyini də düzgün müəyyənləşdirə bilib. 147 kg nöqtəsindən bacarıqla gəldi və beləliklə idmançı mübarizəni başa vurur. Onunla birlikdə Hüseyin Sultani də bir qədər əvvəl çıxışlarını bitirib. İndi İran komandasının yalnız bir idmançısı təkallar yarışlara dəvət olunacaq. Mehdi Kərəmi 150 kg sifariş verib. ...269 kg Əmir Əzizinin göstərdiyi nəticə ümumən belədir. Və qeyd edim ki, bu nəticələrlə də Əmir Əzizi olsa-olsa öz komanda yoldaşı Hüseyin Sultanını ötüb keçə biləcək. Amma mükafatçılar sırasına çıxmaq üçün çətin ki, bu nəticə kifayət etsin. Hüseyin İsmailov meydana dəvət olunur, görünür. Mehdi Kərəmi sifarişini dəyişib və buna görə də Azərbaycan idmançısı səhnəyə çıxmalı olur. Hüseyin İsmailov birdən qaldırma hərəkətini 130 kg-lıq nəticə ilə başa vurub. İkinci, üçüncü cəhdləri isə uğursuz olub, müvafiq olaraq 135 və 140 kg-ın öhdəsindən gələ bilməyib, indi isə yenə də ilk cəhdini uğurla başa vurub, 150 kg nəticə göstərir. Ümumi hesabda 280 kg. Hüseyin İsmailov artıq ehtimal etdiyi nəticələri göstərir və hələlik ümumi hesabda o 5-ci yerdədir. Sinclair sistemi üzrə 342, tam 14 xal. Məhəmməd Məmmədli mübarizədən çıxdığına görə Hüseyin İsmailovun indi bürünc mükafat yaxud da gümüş medal qazanmaq imkanları xeyli artıb. Georgi Çıxıydzı artıq birdən qaldırma hərəkətində 165 kg nəticə ilə yəqin ki, birinci yeri təmin edib. Təkanlı yarışda o mübarizəyə 190 kg-lıq ştanqla başlamaq niyyətindədir. Elə birinci cəhdində də birinci yeri təmin edə bilər. Odur ki, digər idmançılar ən yaxşı halda gümüş və bürünc mükafatlar uğrunda mübarizə Daniel Krikan ikinci cəhdində 150 kg nəticə göstərdi, şəkil sayılır və idmançı indi üçüncü yanaşmaya hazırlaşmalı olacaq. Daniel Krikan 357 xal yarımla hələlik şərti olaraq birinci yerə çıxır. İdmançının şəxsi çəkisi belə bir nəticəyə imkan verir.
Amma digər atletlər, məsələn, Mateusz Skulimovski, Elşad Şərifov, Avelə İqor Obukov və Georgi Çıxıydzi hələ yarış meydanına çıxmayıblar. Onların nəticələri yarış cədvəlində əsaslı dəyişikliklər yaradacaq. Konstantin Tsaka yenə yarış meydanına qayıdır. İkinci yanaşma 150 kilogram. Moldova idmançısı ümumiyyətlə Dünya Kuboku yarışlarında 18 yaşa qədər atletlər arasında ilk onluğa daxil olacağını ehtimal edirdi və onun sifariş verdiyi şəkillərdə bunu göstərir 120 və 140 kilogram, amma birdən qaldırma yarışlarında idmançı ehtimal olunduğundan 12 kilogram artıq nəticə göstərdi, 132 kilogram və indi 150 kilogramın da öhdəsindən gəlir, ikinci cəhdi də uğurlu olur. Təbii ki, üçüncü cəhdi də idmançı ən azı 153 kilogram uğrunda mübarizə aparmalı olacaq. Kim bilir, bəlkə də daha 5 kilogram sifariş verəcək, indi Konstantin Tsaka artıq Sinclair sistemi üzrə yarışlarda ümumi hesabda ikinci yerə çıxır. O yalnız Daniel Krikan'dan geri qalır. Artur Gardaşinski yarış meydanına dəvət olunur. 145 və 152 kilogram idmançı birinci cəhdini uğurla başa vurub, indi isə daha 7 kilogram əlavə etmək niyyətindədir. Bəli, zahirən asan görünən bu cəhd zamanı hiss olunurdu ki, idmançı böyük çətinliklə üzləşirdə qollarını düz saxlamaq, ştangı başı üzərində tarazlamaq üçün müəyyən qədər qüvvə sərf eləməli olduğu hiss olunur ki, bəli, 152 kilogram Gardaşinski üçün bəlkə də son həddir. Üçüncü yanaşmada o uğursuzluğa da məruz qala bilər, indi isə ştangın şəkli dəyişilir. Hazır. 155 kilogram. Polş idmançısı Mateusz Skulimovski'nin təkanla yarışda ilk cəhdində sifariş verdiyi çəkib belədi. Skulimovski birdən qaldırma turnirində 135 kilogram nəticə göstərib. Kulimovski ilə ilk cəhdində hiss olunur ki, çətinlik çəkir, amma hərəkətin birinci hissəsində belə bir təsəvvür yaranmışdı. Sinədən təkan verərkən isə idmançı kifayət qədər qətiyyətlə hərəkət etdi. Çəki hesaba alınır beləliklə 155 kilogram və bu nəticə ilə Kulimovski hələlik 5-ci yerdədir. İndi isə Azərbaycan idmançısı yarış meydanına çıxır. Hüseyin İsmailov 155 kilogram sifariş verir.
kifayət qədər inamla hərəkət edir və ştangı başı üzərində tarazlayır. 155 kiloqram nəticə qeydə alınıb. Hüseyin İsmailov yarış meydanını tərk edir, lakin onun hələ daha bir yanaşması var. Yəni ki, ən azı 160 kiloqram sifariş verəcək. Ümumi hesabda hələ ki, Hüseyin İsmailov 3-cü yerdədir. Hüseyin İsmailov bu nəticə ilə artıq mükafatçılar sırasında öz yerini möhkəmlətməyə başlayır, amma onun Daniel Krikanla mübarizəsi hiss olunur ki, asan olmayacaq. İndi Daniel Krikan 155 kiloqram sifariş verib, o da Hüseyin İsmailovun nəticəsini təkrarlamaq niyyətindədir. Əgər belə olsa, Moldova idmançısı yenə də birinci yerdə möhkəmlənəcək, amma diqqət yetirin, idmançı ştangla nə qədər gərgin mübarizə aparır və axıra qədər əzmkarlıq nümayiş etdirir. Bəzən belə məqamlarda idmançılar artıq mübarizənin mənasız olduğunu güman edir, ştangı və döşəməyə atırlar, amma Daniel Krikan geri çəkilmədi və sona qədər ştangı baş üzərində tarazlamağa, dikəlməyə cəhd etdi və buna da nail oldu. Budur. Belə bir vəziyyətdə Daniel Krikan həm də qaydanı pozmadı, heç bir xətaya yol vermədi. Beləliklə, 155 kiloqram nəticə qeydə alınır və idmançı təkanlı yarışları elə bununla da bitirir. Ümumi hesabda 280 kiloqram maraqlıdır ki, Daniel Krikan ümumiyyətlə, 6 cəhdinin heç birini boşa vermədi. Onların hamısından uğurla istifadə etdi. Konstantin Tsaka yenidən meydana dəvət olunur. Hələlik ümumi hesabda 4-cü yerdədir. İndi 155 kiloqram ştangın çəkisi dəyişməyib və Moldova idmançısı öz komanda yoldaşının Daniel Krikanın göstərdiyi nəticəni təkrar eləmək niyyətindədir. Doğrudur, əgər buna nail olsa, o iki hərəkətin cəminə görə xeyli irəli çıxacaq. 287 kiloqram, amma bu nəticələr Konstantin Tsaka çətin ki, mükafatçılar sırasına çıxmağa imkan versin. 155 kiloqram ötəsindən gələ bilmədi və 347,4 xalla yarışı başa vurdu. Beləliklə, idmançı ötəkanla qaldırmadı. 150 kiloqram nəticə göstərdi. Ümumi hesabda 282 kiloqram. İdmançının dizlərində taqət olmadı. Qolları ilə axıra qədər təkan verməyə nail olmuşdu. Sadəcə olaraq dikəlməyə, qamətini düzəltməyə onun gücü çatmadı. Artur Qardaşınski sonuncu cəhdinə dəvət olunur. 157 kiloqram sifariş verib. Çəki sayılır, beləliklə Qardaşınski də mübarizəni başa vurur. 157 kiloqram belə bir nəticə qeydə alınır. Ümumi hesabda 277 kiloqram və hələlik ikinci yer 359,8 xal. Bu nəticə ilə Artur Qardaşınski hələlik yalnız Daniel Krikandan geri qalır. İndi isə Azərbaycan komandasının üzvü Elşad Şərifov meydana dəvət olunur. Bu idmançının elə ilk cəhdindən mükafatçılar sırasında, liderlər sırasına çıxacağını gözləmək olar. İlk cəhdində 160 kiloqram sifariş verib. Qeyd edim ki, Elşad Şərifov ötən il dünya çempionatında zirvə klubunun idmançıları arasında 4-cü yeri tutmuşdu. Təkanla yarışlara 135 kiloqramla başlamış və elə həmin nəticə ilə də
hərəkəti başa vurmuşdu. Çünki ikinci və üçüncü cəhdləri uğursuz olmuşdu. Amma indi Elşad Şərifov birdən-birə 160 kilogram sifariş verib. Bir il ərzində idmançı gördüyümüz kimi rəsmi yarışlarda artıq nəticəni 25 kilogram yaxşılaşdırdı. Beləliklə 160 kilogram nəticə qeydə alınır və Elşad Şərifov ikinci, üçüncü cəhdlərində deyək ki, ştangın çəkisini artıq 170 kilograma çatdıracaq və Elşad Şərifov hazırda birinci yerdədir, 375 tam 10.9 xal və bu nəticələrlə o hamını qabaqlayır. Lakin hələ qarşıda İqor Obuxovla Georgi Çıxeyidzənin də cəhdləri olacaq. Mehdi Kərami isə birinci yanaşmada 160 kilogram sifariş verir. Bir qədər əvvəl idmançı sifariş vərəqində 150 kilogram qeyd etmişdi. Görünür, bununla da özünün əsas rəqiblərini bir qədər arxayınlaşdırmaq niyyətində idi, amma indi birdən-birə sifariş vərəqindəki bu rəqəmi dəyişir, 10 kilogram da əlavə edir və məqsədinə də nail olur. 160 kilogramlıq ştangı başı üzərinə qaldırır ümumi hesabda. 295 kilogram. Hələ ki, bu nəticə ilə Mehdi Kərami yalnız 4-cü yerdə gedir. Deyidim ki, hər halda 5 idmançının öz çıxışını başa vurduğunu nəzərə alsaq deyə bilərik ki, bəli, Mehdi Kərami indi artıq 10-luqda yerini təmin edib, indi isə bir qədər də irəliləməyə cəhd edəcək. Yəni, ən azı 8-liyə, bəlkə də 5-liyə daxil olmağa imkan tapacaq. Mateusz Skolimovski birinci cəhdində 155 kilogram nöqtəsindən gəlib, indi 160 kilogram sifariş verib. Skolimovski də birdən qalma hərəkətində hər üç cəhdini uğurla başa vurub və yarışların birinci hissəsini 135 kilogram nəticə ilə başa vurub. Amma indi 160 kilogram nöqtəsindən gələ bilmədi. İdmançı təkan verərkən müvazinətini saxlaya bilmədi. Bununla belə o uğursuzluğa məruz qalsa da, hər halda idmanın digər bir növündə, akrobatikada da müəyyən səriştəsinin olduğunu göstərir və çox qeyri-adi bir tərzdə ayağa qalxaraq yarış meydanını tərk edir. Yenə də Azərbaycan idmançısı Hüseyin İsmailov artıq sonuncu cəhdinə dəvət olunur. 160 kilogram, bəli, bir qədər əvvəl ehtimal etdiyimiz kimi idmançı 160 kilogramlıq ştankla mübarizə aparmaq niyyətindədir. Azərbaycan idmançısı bu şəkinin öhdəsindən gələ bilər, hər halda ilk iki cəhdləri belə deməyə əsas verir. Lakin bu dəfə məqsədinə nail ola bilmədi və Hüseyn İsmailov təkanla yarışları 155 kilogram nəticə ilə başa vurdu. Ümumi hesabda 285 kilogram və hələlik yalnız 5-ci yer. Bəli, çox güman ki, Hüseyn İsmailov elə 5-ci yerdə də qalacaq. Çünki digər idmançıların bir qismi artıq öz çıxışını başa vurub, mübarizəni davam etdirərlərsə və Sinclair hallarına görə çətin ki, Hüseyn İsmailova çata bilsinlər. Lakin bu, əlbəttə, atletimiz üçün yalnız zəif təsəlli ola bilər. Belə ki, Hüseyn İsmailov Dünya Kubok uğrunda yarışlarda mükafatlara əsas namizədlərdən biri sayılırdı. Mateusz Skolimovski yenidən meydana çıxır. Bir il əvvəl Dünya Çempionatında zirvə klubunun idmançıları arasında o təkanla yarışları 132 kilogramla başa vurmuşdu.
İndi isə üçüncü cəhdində yenə də 160 kiloqramlıq ştanqla mübarizədə aciz qalır və turnirin bu hissəsində 155 kiloqram nəticə göstərir. Beləliklə, ümumi hesabda 290 kiloqram nəticə və Skolimovski artıq mübarizəni başa çatdırır. Ötən il dünya çempionatında Skolimovski zirvə idmançıları arasında 8-ci yeri tutmuşdu. Bu dəfə isə hər halda 7-ci yer. Bunun özü də müəyyən bir nailiyyətdir. Mübarizə davam edir. Elşad Şərifov yenidən meydana qayıdır. İkinci cəhd 165 kiloqram. Hiss olunur ki, Azərbaycan idmançısı mübarizədən çəkinmir və indi əgər 165 kiloqramın öhdəsindən gələ bilsə, o zaman o da mükafatçılar sırasına çıxmağa ümid bəsləyə bilər. Bunun üçün əlbəttə üçüncü yanaşmada daha artıq heç olmasa 170 kiloqram lazım gələcək. Amma indi hələlik 165 kiloqram öhdəsindən gəlir və Elşad Şərifov hələlik ümumi hesabda 296 kiloqram nəticə göstərir. Elşad Şərifovun əvvəl ikinci yanaşmada göstərdiyi nəticələr ona ümumi hesabda bəli birinci yerə çıxmağa imkan verir. Amma hələ ki, bu şərtidir, çünki İqor Obuxovla Georgi Çıxıydzi hələ yarış meydanına çıxmayıblar. Onların təkanla yarışda cəhətlərindən sonra yarış edvəlində müəyyən dəyişikliklər ola bilər. Mehdi Kərami yarış meydanına dəvət olunur. İdmançı ikinci yanaşmada yenə də 8 kiloqram əlavə eləmək niyyətindədir. Bəli, yenə də 8. Birinci hərəkətdə birdən qaldırma yarışlarında 125 kiloqramdan sonra birdən-birə 10 kiloqram artırdı və 135 kiloqramın öhdəsindən gəldi. İndi isə 8 kiloqram əlavə edib təkanlı yarışlarda da bu heç də az fərq deyil. Amma Mehdi Kərami öz gücünü, qüvvəsini düzgün hesablamayıb və ikinci cəhdində uğursuzluğa məruz qalır. Bununla belə o ştanqı ehmalca döyəcləyərək yarış meydanına çıxır və bu yolla da mübarizədə özünün əsas rəqibinə ştanqa da ehtiramını bildirir. Əlbəttə, bu da bu fraqmentin təkrarına baxın. Və belə bir vəziyyətdə idmançılar arasında müəyyən ayinlər də həyata keçirilir. Bəziləri yarış meydanına çıxarkən ştanqı tumarlayır, onu ehmalca döyəcləyirlər, sanki bu yolla onu ofsunlayırlar və vaxtı ilə Bakıda veteranlar arasında yarışlarda iştirak edən məşhur atlet, dəfələrlə dünya və Avropa çempionu, olimpiya oyunlarının qalibi Vasili Alekseyev də bununla bağlı maraqlı fikirlər bildirmişdi və qələbələrinizin sirri nədədir dedikdə o belə bir cavab vermişdi. Mən ştanqa hörmətlə yanaşıram, onu dilə tuturam və onunla yola getməyə çalışıram və o da mənimlə dostumdur. Qələbələrin sirri elə budur. Əlbəttə, bu sözlər obrazlı şəkildə bir qədər zarafat yanaşır. Amma bəli, bunda da müəyyən bir həqiqət var. İdmançılar bu yolla özlərində də bir inam yaradırlar. Üçüncü cəhddə Elşad Şərifov 168 kiloqramın öhdəsindən gəlir və bu da artıq onun üçün
yarışın sonudur. Beləliklə Azərbaycan idmançısı ümumi hesabda 299 kiloqram nəticə göstərir. Bu heç də pis deyil. Ötən illə müqayisədə artıq Elşad Şərifov 49 kiloqram da artırıb. Dünya çempionatında 250, indi isə Dünya Kuboku yarışlarında 299 kiloqram və bu nəticələrlə Elşad Şərifov hələlik birinci yerdədir. Yəqin ki, ilk növbədə İqor Obuxovla Georgi Çıxeyidzənin çıxışlarını gözləmək lazım gələcək. Mehdi Kerami isə artıq öz çıxışlarını başa vurmaq üzrədir. Üçüncü cəhdində yenə də 168 kiloqram sifariş verib. Bu dəfə qolları dirsəkdən bükülmüşdü, amma hakimlər bu məqamda bəli, bir mənalı qərar qəbul etmədilər. Hakimlərdən ikisi Səbinə Rızaeva və Elxan Süleymanov bildirirlər ki, çəki sayılır, amma mərkəz hakim Oqtay Muxtarov qaydanın pozulduğunu bildirmişdi və münsiflər heyətinin üzvləri də onunla razılaşırlar. Çəki sayılmadı. Hakimlərdən ikisi bu çəkini qeydə alsa da münsiflər heyəti onların qərarını ləğv etdi və Mehdi Kerami ümumi hesabda 295 kiloqramla yarışı başa vurdu. Bu isə hələlik ona yalnız 4-cü yerdə olmağa imkan verir. Əgər İqor Obuxov və Georgi Çıxeyidze onu ötüb keçsə, yəqin ki, artıq Mehdi Kerami 6-cı pilliyə enməli olacaq. Ukrayna idmançısı İqor Obuxov meydana çıxır. Birinci cəhd 170 kiloqram. İqor Obuxov sifariş vərəqində ehtimal olunan çəki kimi 165 rəqəmini yazıb. İndi isə mübarizəyə belə ilk cəhdində 170 kiloqramlıq ştandı başı üzərində qaldırmaqla başlayır və çəki sayılır 170 kiloqramı. Bu nəticə ilə İqor Obuxov bəli mükafatı heç kimi güzəşdə getməyəcəyini bildirir. İkinci yerə çıxır 369.2 xal. Bu nəticə ilə İqor Obuxov hələlik yalnız Elşad Şərifovdan geri qalır. Lakin sonrakı cəhdlərində Ukrayna idmançısı birinci yerə çıxmaq imkanlarını saxlayır. İqor Obuxov yenidən yarış meydanına qayıdır və indi elektrotabloya diqqət yetiririk. Qeyri-adi bir rəqəm görürük. 185 kiloqram. İqor Obuxov birdən-birə 15 kiloqram əlavə edir. Çox maraqlı bir məqamdır və İqor Obuxov bəlkə də indi birinci yeri tutmaq üçün də imkan yarandığını hiss edir, amma bu reallığa nə qədər uyğundur, indi İqor Obuxov onu göstərməlidir. 185 kiloqramlıq ştangı qaldırmaq mümkün olmadı, bəli. Hər halda İqor Obuxov bir qədər əvvəl sifariş verdiyi çəkin üzərində dayansaydı, daha yaxşı olardı. 180 kiloqram, amma indi 185 kiloqramlıq ştangla mübarizə aparmaq onun üçün heç də asan deyildi və İdmançı nə qədər çalışsa da, qüvvəsini səfərbərliyə alsa da, açıq-açıq görünürdü ki, 185 kiloqramlıq ştangı qaldırmaq onun indiki hazırlıq səviyyəsinə münasib deyil. Oh,
yenidən Ukrayna idmançısı səhniyə qayıdır və bu dəfə də ştangın çəkisi dəyişməyib, 185 kg yaraldı İgor Obuxov. Yarışı belə yüksək maliyyətlə başa vurmağa çox yaxın idi. Bəli, istər-istəməz hər halda idmançının bu cəhdi alqış doğurur və 185 kg çəki ona ram olmadı və İgor Obuxov bu nəticələrlə yarışı hələli ikinci yerdə başa vurur. Amma Georgi Çxeyidze əgər yüksək nəticələr göstərsə, o zaman İgor Obuxov üçüncü yerə enməli olacaq. Ümumi hesabda idmançı bu turnirdə klasik 2 hərəkətin cəmində 304 kg nəticə göstərdi. Beləliklə, bütün idmançılar öz çıxışlarını başa vurdular və indi Georgi Çxeyidze meydana çıxmalıdır. O, tamamilə ayrıca bütün idmançılar öz çıxışlarını başa vurandan sonra yarış meydanına çıxır və qaydalara da bu tamamilə uyğundur, çünki Georgi Çxeyidze hamıdan ağır çəkilər sifariş verir və indi ştangın çəkisinə diqqət yetiririk. Bəli, 188 kg Çxeyidzenin ilk cəhddə sifariş verdiyi çəki belədir. Müəyyən fərqli məqamları da nəzərə almaq maraqlı olardı. Birdən qaldırma yarışlarında Georgi Çxeyidze əvvəlcə 150 kg sifariş vermişdi. Amma yarışlara 155 kg-la başladı və nəticəni qeydə aldı. Amma təkanla turnirdə 190 kg birinci variantda sifariş verilsə də Çxeyidze bu dəfə bir qədər ehtiyatlanır. Hər halda 188 kg-lıq ştangla mübarizə aparmağı qərara alır. Görünür bir qədər əvvəl İgor Obuxovun az qala 185 kg nəticə göstərəcəyini nəzərə alır və hiss edir ki, belə bir ağır çəki ilə mübarizə aparmaq heç də asan olmayacaq. Odur ki, İndi konkret olaraq birinci yeri təmin etməklə sonradan artıq yeni rekordlara doğru getmək olar. 188 kg. Xatırladım ki, Georgi Çxeyidze ötən il Bakıda Zirvə klubunun dünya çempionatında yarışı 185 kg-la başa vurmuşdu. Təkanlı yarışları təbii ki. Və indi 188 kg-la nəticə ilə Georgi Çxeyidze, bəli, ümumi hesabda Sinclair xallarına görə də yarışın liderinə çevrilir, birinci yerə çıxır. Fragmentinə təkrarına baxın. Hiss olunur ki, idmançı ən azı 190 kg-lıq ştangla da mübarizə apara bilərdi. Fiziki hazırlığı buna artıqlaması ilə imkan verir. Sultan Hüseyin hazırlaşsın əziz. Təkanla yarışlara da yenə İran idmançısı Hüseyin Sultani hamdan əvvəl başlayır və 120 kg-ı sifariş verib. Bu idmançı birdən qaldırma hərəkətini 105 kg-la başa vurmuşdu və indi ilk cəhdi o qədər də çətin olmadı. Hüseyin Sultani sifariş vərəqinə 115 kg qeyd etmişdi. Amma görünür mübarizənin gedişində hər halda idmançılar öz güclərinə, qüvvələrinə bələd olduqdan sonra bu sifarişləri də tez-tez dəyişirlər və gördüyünüz kimi hələlik Hüseyin Sultani şərti olaraq yarışın lideri hesab olunur. Çünki hələ təkanla turnirdə
ondan başqa meydana çıxan olmayıb. Yenə də İran idmançısı meydanındaydı. Bu dəfə 126 kilogram sifariş verib və maraqlıdır. Adətən idmançılar hərəkətin ritmini pozmamaq üçün 5 kilogram sifariş verməyə lazım bilirlər. Amma indi Hüseyin Sultani qeyri-adi bir şəkil sifariş verib, birdən-birə 6 kilogram əlavə edib. Görünür, hər halda 130 kilogramlıq ştangla da mübarizə aparmaq niyyətindədir. Bunun üçün də müəyyən bir hazırlıq görür. Və hazırlıq da təbii ki, 126 kilogramlıq nəticədən keçir. Hüseyin Sultani ikinci cəhdində bəli hiss olunur ki, bir qədər çətinlik çəkir, amma kifayət qədər inamla hərəkət edir və axıra qədər təkan verir. Dərhal heç dizləri qatlanmadan idmançı dikəlir və 126 kilogramlıq ştangı başı üzərində tarazlayır. Çox uğurlu yanaşma alındı budur. Fraqmentin təkrarına baxın. İran idmançısı. Yəqin ki, indi artıq 130 kilogram çəkini kifayət qədər inamla qətiyyətlə sifariş verə bilər. Artıq belə bir inam dediyim kimi yaranıb, 126 kilogramın öhdəsindən gəlib. Şəhər ağırlığı 131 kilogram. Sultan Hüseyin 131 kilogram sifariş verir. Amma indi sifariş vərəqinə diqqət yetiririk ki, Hüseyin Sultani 130 deyil, 131 kilogram sifariş verir. Bəli, ikinci yanaşma ilə müqayisədə bu 5 kilogram çoxdur. Hər halda Hüseyin Sultani görünür, Sinclair hallarının bir qədər də çox olmasını qənimət bilir və indi heç olmasa 1 kilogram da əlavə etməyi lazım bilir və 131 kilogramlıq ştangla indi mübarizə aparır, artıq vaxtı tükənmək üzrədir, 10 saniyə qalıb, hər halda vaxtın başa çatmasına hələ 10 saniyə qalmış, ştangı döşəmədən üzür və bu çəkində öhdəsindən gəlir. İkinci, üçüncü cəhətlərində idmançı eyni üslubda ştangı başı üzərinə qaldırdı və bu hərəkəti də çox uğurlu alındı. Fragmentin təkrarında hiss olunur ki, idmançı hərəkətin birinci hissəsini nisbətən çətin yerinə yetirdi. Amma sonradan hər halda lazımınca təkan verərək ştangı başı üzərində bir nöqtədə tarazladı və
Beləliklə, nəticə qeydə alınır. 131 kiloqram ümumi hesabda idmançı yarışı 236 kiloqram nəticə ilə başlanılır. Və qeyd edim ki, bu da ehtimal olunduğundan İki kiloqram çoxdur. Hüseyin Sultani sifariş vərəqində iki hərəkətin cəmində 234 kiloqram qaldıracağını ehtimal etmişdi, amma yarışı 236 kiloqramla başa vurdu və bu da Sinclair sistemi üzrə 342 xal yarım deməkdir. Hələlik şərti olaraq o yenə də birinci yerdədir, amma çıxışlarını başa vurub, indi digər idmançılar təbii ki, nəticələri yaxşılaşdırmaqla artıq yarış müəyyən dəyişikliklər yaradacaqlar. 135 kiloqramın öhdəsindən gələn Əmir Əzizi artıq Hüseyin Sultanini ötüb keçir. Amma burada təbii ki, idmançıların şəxsi çəkilərini nəzərə almaq lazımdır. Budur Əmir Əzizi birinci cəhdində 135 kiloqramın öhdəsindən gəlməklə Hələ ki, ikinci yerdə qalır. Bəli, Hüseyin Sultani üstünlüyü ümumiyyətlə bütün cəhətlərini başa vurduqdan sonra qazanmışdı. Əmir Əzizi isə indi birinci yerə çıxa bilər. Onun üçün ən azı 140 kiloqram qaldırmalıdır. Məhəmməd Məmmədli yarış meydanına çıxır. Mükafatlara əsas namizədlərdən biri sayılır. Gənc idmançı Avropa birinciliyində də artıq çıxış edib və gümüş mükafatın sahibi olub. Amma indi təkanla yarışda ilk cəhdində 140 kiloqramın öhdəsindən gələ bilmədi. Qeyd edim ki, məşqlərdə Məhəmməd Məmmədli bu çəkini çox asanlıqla baş üzərinə qaldırırdı, amma hər halda məşqlə yarışın çox böyük fərqi, ilk növbədə də psixoloji təsirləri var. Yarış meydanına çıxarkən idmançı tamaşaçıların nəzərlərini, onların diqqətini hiss edir və bu amil də ona müəyyən təsir göstərir. İndi də yəqin ki, istisna deyildi. Məhəmməd Məmmədli yenə də meydana qayıdır və qeyd edim ki, gənc idmançı bir qədər əvvəl ilk yanaşmada uğursuzluğa məruz qaldı və hətta yüngül zədə də aldı. Buna görə də ikinci cəhdini buraxmalı oldu və indi artıq qaydalara görə o üçüncü cəhdə başlamalıdır və bu yanaşmada uğursuz oldu. Beləliklə, Məhəmməd Məmmədli yarışı nəticəsiz başa vurdu. Hər halda ilk yanaşmada döşəmədə ayaqlarının bəlkə də məsafəsini düz ölçməmişdi və buna görə də büdriyərək yıxıldı və bu zaman dediyim kimi yüngül zədə aldı. Buna görə də sonrakı cəhdləri də uğursuz oldu. Daha doğrusu bir cəhdi, ikinci cəhdi uğursuzdur.
İdmançı yarış meydanına qayıda bilmədi və 2 dəqiqə vaxtı keçdikdən sonra xronometr artıq 3-cü cəhd üçün 2 dəqiqəni saymağa başladı. Və bu cəhddə gördüyünüz kimi Məhəmməd Məmmədli üçün uğurlu olmadı, o yarışı başa vurdu. Birdən qaldırma hərəkətində 116 kg, amma bu zəif təsəlli olaraq qaldı. İndi isə Əmir Əzizi yarış meydanına çıxır və 143 kg sifariş verir. Ümumiyyətlə, İran idmançıları burada qeyri-adi sifarişləri ilə diqqəti cəlb edirlər. Məsələn, bir qədər əvvəl Hüseyin Sultanı 120-dən sonra hamı 125 gözləyirdi, amma 126 kg sifariş verdi. İndi Əmir Əzizi də 135-dən sonra birdən-birə 143 kg sifariş verib, 8 kg əlavə edir. Bununla belə idmançı axıra qədər təkan verməklə ştangı başı üzərində tarazlamağa nail olur və çəki sayılır 143 kg Əmir Əzizi. İkinci cəhdini başa vurur və 340.9 xalla əvvəlki kimi ikinci yerdədir. Əmir Əzizi indi Hüseyin Sultaniyə çatmağa cəhd edir. Bunun üçün o sonuncu yanaşmada daha 2-3 kg əlavə etməlidir. Əgər Əmir Əzizi bu çəkində öhdəsindən gəlsə, o zaman Hüseyin Sultanını ötüb keçəcək. Daniel Krikhan, Moldova idmançısı, təkanla yarışda elə ilk cəhdində 145 kg sifariş verir. Çəkin ötəsindən gəlir. Ümumi hesabda idmançı 270 kg nəticədə yarışı davam etdirir. Və hələlik yalnız 8-ci yerdədir, 351 xal. Artur Gardışinski, Ukrayna idmançısı, zirvə Zidaçev. Klubunun məşqçilərini ekranlarda gördünüz. Çəki sayılır, bəli, artıq hakimlər bildirirlər ki, idmançı ştangı döşəməyə ata bilər. Beləliklə, Ukrayna idmançısı ilk cəhdini uğurla başa vurur. Konstantin Tsaga yarış meydanına dəvət olunur. Moldova idmançısı artıq yarış meydanındadır. Onun birinci cəhdidir 145 kg. Konstantin Tsaka. Zirvə kişi yol klubunun yetirməsi çəkin ötəsindən bacarıqla gəlir. Beləliklə 145 kg çəki qeydə alınır Konstantin Tsaka.
Yarışı bu nəticə ilə davam etdirir. Artıq ştangın çəkisi dəyişdirilir. 146 kilogram. Gardaşinski ikinci cəhdinə dəvət olunur. Lakin Gardaşinski indi sifarişini dəyişdiyindən Konstantin Tsaka yenidən meydana qayıtmalı olacaq. Əmir Əzizi sonuncu cəhdinə dəvət olunur. 147 kilogram ilk iki cəhdində 135 və 143 kilogramlıq ştangları başı üzərinə qaldıra bilib. İndi isə mübarizəni bitirmək üzrədir. Gözləmək olardı ki, idmançı birinci cəhddə 135 kilogramdan sonra ikinci yanaşmada 8 kilogram da əlavə etmişdi və üçüncü cəhddində daha 5-6 kilogram əlavə edə bilərdi. Amma gördüyünüz kimi Əmir Əzizi bir qədər də ehtiyatlı olmağa qərar alıb və görünür, ikinci cəhddində 143 kilogramlıq ştangla mübarizə edir. Özü gücünün, qüvvəsinin hansı nəticəyə kifayət etdiyini də düzgün müəyyənləşdirə bilib. 147 kilogramın öhdəsindən bacarıqla gəldi və beləliklə idmançı mübarizəni başa vurur. Onunla birlikdə Hüseyin Sultani də bir qədər əvvəl çıxışlarını bitirib. İndi İran komandasının yalnız bir idmançısı təkallar yarışlara dəvət olunacaq. Mehdi Kərəmi 150 kilogram sifariş verib. ...269 kilogram Əmir Əzizinin göstərdiyi nəticə ümumən belədir. Və qeyd edim ki, bu nəticələrlə də Əmir Əzizi olsa-olsa öz komanda yoldaşı Hüseyin Sultanını ötüb keçə biləcək. Amma mükafatçılar sırasına çıxmaq üçün çətin ki, bu nəticə kifayət etsin. ...152 dakika kadar yaratı oldu İsmail Hepsi. Hüseyin İsmailov meydana dəvət olunur, görünür. Mehdi Kərəmi sifarişini dəyişib və buna görə də Azərbaycan idmançısı səhnəyə çıxmalı olur. Hüseyin İsmailov birdən qaldırma hərəkətini 130 kilogramlıq nəticə ilə başa vurub. İkinci, üçüncü cəhdləri isə uğursuz olub, müvafiq olaraq 135 və 140 kilogramın öhdəsindən gələ bilməyib. İndi isə yenə də ilk cəhdini uğurla başa vurub, 150 kilogram nəticə göstərir. Ümumi hesabda 280 kilogram Hüseyin İsmailov artıq ehtimal etdiyi nəticələri göstərir və hələlik ümumi hesabda o 5-ci yerdədir. Sinclair sistemi üzrə 342 tam 10.4 xal. İlhamlar
Məhəmməd Məmmədli mübarizədən çıxdığına görə Hüseyn İsmayılovun indi bürünc mükafat yaxud da gümüş medal qazanmaq imkanları xeyli artıb. Georgi Çıxeyidze artıq birdən qaldırma hərəkətində 165 kg nəticə ilə yəqin ki, birinci yeri təmin edib. Təkanlı yarışda o mübarizəyə 190 kg-lıq ştanqla başlamaq niyyətindədir. Elə birinci cəhdində də birinci yeri təmin edə bilər. Odur ki, digər idmançılar ən yaxşı halda gümüş və bürünc mükafatlar uğrunda mübarizə Daniel Krikan ikinci cəhdində 150 kg nəticə göstərdi, şəkil sayılır və idmançı indi üçüncü yanaşmaya hazırlaşmalı olacaq. Daniel Krikan 357 xal yarımla hələlik şərti olaraq birinci yerə çıxır. İdmançının şəxsi çəkisi belə bir nəticəyə imkan verir. Amma digər atletlər, məsələn, Mateusz Skulimovski, Elşad Şərifov, Pavel Igor Obukov və Georgi Çıxeyidze hələ yarış meydanına çıxmayıblar. Onların nəticələri yarış cədvəlində əsaslı dəyişikliklər yaradacaq. Почему Крикан 50, там Цака? Цака это 50. Konstantin Tsaka yenidən yarış meydanına qayıdır. İkinci yanaşma 150 kg. Moldova idmançısı ümumiyyətlə Dünya Kuboku yarışlarında 18 yaşa qədər atletlər arasında ilk onluğa daxil olacağını ehtimal edirdi və onun sifariş verdiyi şəkillərdə bunu göstərir 120 və 140 kg, amma birdən qaldırma yarışlarında idmançı ehtimal olunduğundan 12 kg artıq nəticə göstərdi. 132 kg və indi 150 kg-ın da öhdəsindən gəlir. İkinci cəhdi də uğurlu olur. Təbii ki, üçüncü cəhdi də idmançı ən azı 153 kg uğrunda mübarizə aparmalı olacaq. Kim bilir, bəlkə də daha 5 kg sifariş verəcək. İndi Konstantin Tsaka artıq sinkler sistemi üzrə yarışlarda ümumi hesabda ikinci yerə çıxır. O yalnız Daniel Krikan'dan geri qalır. Artur Qardaşınski yarış meydanına dəvət olunur. 145 və 152 kg idmançı birinci cəhdini uğurla başa vurub, indi isə daha 7 kg əlavə etmək niyyətindədir. Bəli, zahirən asan görünən bu cəhd zamanı hiss olunurdu ki, idmançı böyük çətinliklə üzləşirdə qollarını düz saxlamaq, ştanqı başı üzərində tarazlamaq üçün müəyyən qədər qüvvə sərf eləməli oldu. Hiss olunur ki, bəli, 152 kg Qardaşınski üçün bəlkə də son həddir. Üçüncü yanaşmada o uğursuzluğa da məruz qala bilər. İndi isə ştanqın çəkisi dəyişilir. Hazır. 155 kg. Polş idmançısı Mateusz Skulimovskinin təkanlı yarışda ilk cəhdində sifariş verdiyi şəkil belədir.
Skolimovski birdən qaldırma turnirində 135 kg nəticə göstərib. Kulimovski ilə ilk cəhdində hiss olunur ki, çətinlik çəkir, amma hərəkətin birinci hissəsində belə bir təsəvvür yaranmışdı. Sinədən təkan verərkən isə idmançı kifayət qədər qətiyyətlə hərəkət etdi. Çəki hesaba alınır beləliklə 155 kg və bu nəticə ilə Kulimovski hələlik 5-ci yerdədir. İndi isə Azərbaycan idmançısı yarış meydanına çıxır. Hüseyin İsmailov 155 kg sifariş verir. Qayət qədər inamla hərəkət edir və ştanglı başı üzərində tarazlayır. 155 kg nəticə qeydə alınıb. Hüseyin İsmailov yarış meydanını tərk edir, lakin onun hələ daha bir yanaşması var. Yəni ki, ən azı 160 kg sifariş verəcək. Ümumi hesabda hələ ki, Hüseyin İsmailov 3-cü yerdədir. Hüseyin İsmailov bu nəticə ilə artıq mükafatçılar sırasında öz yerini möhkəmlətməyə başlayır, amma onun Daniel Krikanla mübarizəsi hiss olunur ki, asan olmayacaq. İndi Daniel Krikan 155 kg sifariş verib, o da Hüseyin İsmailovun nəticəsini təkrarlamaq niyyətindədir. Əgər belə olsa, Moldova idmançısı yenə də birinci yerdə möhkəmlənəcək, amma diqqət yetirin, idmançı ştangla nə qədər gərgin mübarizə aparır və axıra qədər əzmkarlığı nümayiş etdirib. Bəzən belə məqamlarda idmançılar artıq mübarizənin mənasız olduğunu güman edir, ştangı və döşəməyə atırlar, amma Daniel Krikan geri çəkilmədi və sona qədər ştangı baş üzərində tarazlamağa, dikəlməyə cəhd etdi və buna da nail oldu budur. Belə bir vəziyyətdə Daniel Krikan həm də qaydanı pozmadı, heç bir xətaya yol vermədi. Beləliklə, 155 kg nəticə qeydə alınır və idmançı təkanlı yarışları elə bununla da bitirir. Ümumi hesabda 280 kg maraqlıdır ki, Daniel Krikan ümumiyyətlə, 6 cəhdinin heç birini boşa vermədi. Onların hamısından uğurla istifadə etdi. Konstantin Tsaka yenidən meydana dəvət olunur. Hələlik ümumi hesabda 4-cü yerdədir. İndi 155 kg ştangın çəkisi dəyişməyib və Moldova idmançısı öz komanda yoldaşının Daniel Krikanın göstərdiyi nəticəni təkrar eləmək niyyətindədir. Doğrudur, əgər buna nail olsa, o iki hərəkətin cəminə görə xeyli irəli çıxacaq. 287 kg, amma bu nəticələr Konstantin Tsaka çətin ki, mükafatçılar sırasına çıxmağa imkan versin. 155 kg ötəsindən gələ bilmədi və 347,4 xalla yarışı başa vurdu. Beləliklə, idmançı təkanla qaldırmada 150 kg nəticə göstərdi. Ümumi hesabda 282 kg. İdmançının dizlərində taqət olmadı. Qolları ilə axıra qədər təkan verməyə nail olmuşdu. Sadəcə olaraq dikəlməyə, qamətini düzəltməyə onun gücü çatmadı.
Artur Qırdışınski sonuncu cəhdinə dəvət olunur. 157 kilogram sifariş verib. Çəki sayılır, beləliklə Qardaşinski də mübarizəni başa vurur. 157 kilogram beləliklə nəticə qeydə alınır. Ümumi hesabda 277 kilogram və hələlik ikinci yer 359.8 xal. Bu nəticə ilə Artur Qardaşinski hələlik yalnız Daniel Krixandan geri qalır. İndi isə Azərbaycan komandasının üzvü Elşad Şərifov meydana dəvət olunur. Bu idmançının elə ilk cəhdindən mükafatçılar sırasında, liderlər sırasına çıxacağını gözləmək olar. İlk cəhdində 160 kilogram sifariş verib. Qeyd edim ki, Elşad Şərifov ötən il dünya çempionatında zirvə klubunun idmançıları arasında 4-cü yeri tutmuşdu. Təkanla yarışlara 135 kilogramla başlamış və elə həmin nəticə ilə də hərəkəti başa vurmuşdu. Çünki 2-ci və 3-cü cəhdləri uğursuz olmuşdu. Amma indi Elşad Şərifov birdən-birə 160 kilogram sifariş verib. Bir il ərzində idmançı gördüyümüz kimi rəsmi yarışlarda artıq nəticəni 25 kilogram yaxşılaşdırır. Beləliklə 160 kilogram nəticə qeydə alınır və Elşad Şərifov 2-ci, 3-cü cəhdlərində deyək ki, ştangın çəkisini artıq 170 kilograma çatdıracaq və Elşad Şərifov hazırda 1-ci yerdədir, 375 tam 10.9 xal. Və bu nəticələrlə o hamını qabaqlayır. Lakin hələ qarşıda İqor Obuxovla Georgi Çıxıidzənin də cəhdləri olacaq. Mehdi Kərami isə birinci yanaşmada 160 kilogram sifariş verir. Bir qədər əvvəl idmançı sifariş vərəqində 150 kilogram qeyd etmişdi. Görünür, bununla da özünün əsas rəqiblərini bir qədər arxayınlaşdırmaq niyyətində idi, amma indi birdən-birə sifariş vərəqindəki bu rəqəmi dəyişir. 10 kilogram da əlavə edir və məqsədinə də nail olur. 160 kilogramlıq ştangı başı üzərinə qaldırır. Ümumi hesabda 295 kilogram. Hələ ki, bu nəticə ilə Mehdi Kərami yalnız 4-cü yerdə gedir. Dedim ki, hər halda 5 idmançının öz çıxışını başa vurduğunu nəzərə alsaq deyə bilərik ki, bəli, Mehdi Kərami indi artıq 10-luqda yerini təmin edib, indi isə bir qədər də irəlləməyə cəhd edəcək. Yəni, ən azı 8-liyə, bəlkə də 5-liyə daxil olmağa imkan tapacaq. Mateusz Skolimowski 1-ci cəhdində 155 kilogram nöqtəsindən gəlib. İndi 160 kilogram sifariş verib. Skolimowski də birdən qalma hərəkətində hər üç cəhdini uğurla başa vurub və yarışların birinci hissəsini 135 kilogram nəticə ilə başa vurub. Amma indi 160 kilogram nöqtəsindən gələ bilmədi. İdmançı təkan verərkən müvazinətini saxlaya bilmədi. Bununla belə o uğursuzluğa məruz qalsa da, hər halda idmanın digər bir növündə, akrobatikada da müəyyən səriştəsinin olduğunu göstərir və çox qeyri-adi bir tərzdə ayağa qalxaraq yarış meydanını tərk edir.
Yenə də Azərbaycan idmançısı Hüseyin İsmailov artıq sonuncu cəhdinə dəvət olunur. 160 kiloqram, bəli, bir qədər əvvəl ehtimal etdiyimiz kimi idmançı 160 kiloqramlı ştanqla mübarizə aparmaq niyyətindədir. Azərbaycan idmançısı bu şəkinin öhdəsindən gələ bilər, hər halda ilk iki cəhdləri belə deməyə əsas verir. Lakin bu dəfə məqsədinə nail ola bilmədi və Hüseyn İsmailov təkanla yarışları 155 kiloqram nəticə ilə başa vurdu. Ümumi hesabda 285 kiloqram və hələlik yalnız 5-ci yer. Bəli, çox güman ki, Hüseyn İsmailov elə 5-ci yerdə də qalacaq, çünki digər idmançıların bir qismi artıq öz çıxışını başa vurub, mübarizəni davam etdirərlərsə və Sinclair hallarına görə çətin ki, Hüseyn İsmailova çata bilsinlər. Lakin bu, əlbəttə, atletimiz üçün yalnız zəif təsəlli ola bilər. Belə ki, Hüseyn İsmailov Dünya Kubok uğrunda yarışlarda mükafatlara əsas namizədlərdən biri sayılırdı. Mateusz Skolimowski yenidən meydana çıxır. Bir il əvvəl Dünya Çempionatında zirvə klubunun idmançıları arasında o təkanla yarışları 132 kiloqramla başlamışdı. İndi isə üçüncü cəhdində yenə də 160 kiloqramlıq ştanqla mübarizədə aciz qalır və turnirin bu hissəsində 155 kiloqram nəticə göstərir. Beləliklə, ümumi hesabda 290 kiloqram nəticə və Skolimowski artıq mübarizəni başa çatdırır. Ötən il Dünya Çempionatında Skolimowski zirvə idmançıları arasında 8-ci yeri tutmuşdu. Bu dəfə isə hər halda 7-ci yer. Bunun özü də müəyyən bir nailiyyətdir. Mübarizə davam edir. Elşad Şərifov yenidən meydana qayıdır. İkinci cəhd 165 kiloqram. Hiss olunur ki, Azərbaycan idmançısı mübarizədən çəkinmir və indi əgər 165 kiloqramın öhdəsindən gələ bilsə, o zaman o da mükafatçılar sırasına çıxmağa ümid bəsləyə bilər. Bunun üçün əlbəttə üçüncü yanaşmada daha artıq heç olmasa 170 kiloqram qaldırmaq lazım gələcək. Amma indi hələlik 165 kiloqramın öhdəsindən gəlir və Elşad Şərifov hələlik, ümumi hesabda 296 kiloqram nəticə göstərir. Elşad Şərifovun əvvəl ikinci yanaşmada göstərdiyi nəticələr ona ümumi hesabda bəli birinci yerə çıxmağa imkan verir. Amma hələ ki, bu şərtidir, çünki İqor Obuhovla Georgi Çıxıydı hələ yarış meydanına çıxmayıblar onların təkanla yarışda cəhdlərindən sonra yarış edvəlində müəyyən dəyişikliklər ola bilər. Mehdi Kərami yarış meydanına dəvət olunur.
idmançı ikinci yanışmada yenə də 8 kiloqram əlavə eləmək niyyətindədir. Bəli, yenə də 8. Birinci hərəkətdə birdən qaldırma yarışlarında 125 kiloqramdan sonra birdən-birə 10 kiloqram artırdı və 135 kiloqramın ötəsindən gəldi. İndi isə 8 kiloqram əlavə edib təkanlı yarışlarda da bu heç də az fərq deyil. Amma Mehdi Kərami öz gücünü, qüvvəsini düzgün hesablamayıb və ikinci cəhdində uğursuzluğa məruz qalır. Bununla belə o ştangı ehmalca döyəcləyərək yarış meydanına çıxır və bu yolla da mübarizədə özünün əsas rəqibinə ştanga da ehtiramını bildirir. Əlbəttə, bu da bu fraqmentin təkrarına baxın və belə bir vəziyyətdə idmançılar arasında müəyyən ayinlər də həyata keçirilir. Bəziləri yarış meydanına çıxarkən ştangı tumarlayır, onu ehmalca döyəcləyirlər, sanki bu yolla onu olsun deyirlər və vaxtı ilə Bakıda veteranlar arasında yarışlarda iştirak edən məşhur atlet, dəfələrlə dünya və Avropa çempionu, olimpiya oyunlarının qalibi Vasiliy Alekseyev də bununla bağlı maraqlı fikirlər bildirmişdi və qələbələrinizin sirri nədədir dedikdə o belə bir cavab vermişdi. Mən ştanga hörmətlə yanaşıram, onu dilə tuturam və onunla yola getməyə çalışıram və o da mənimlə dostum. Qələbələrin sirri elə budur. Əlbəttə, bu sözlər obrazlı şəkildə bir qədər zarafat yaradır. Amma bəli, burada da müəyyən bir həqiqət var. İdmançılar bu yolla özlərində də bir inam yaradırlar. Üçüncü cəhddə Elşad Şərifov 168 kiloqramın öhdəsindən gəlir və bu da artıq onun üçün yarışın sonudur. Beləliklə, Azərbaycan idmançısı ümumi hesabda 299 kiloqram nəticə göstərir. Bu heç də pis deyil. Ötən illə müqayisədə artıq Elşad Şərifov 49 kiloqram da artırıb. Dünya çempionatında 250, indi isə Dünya Kuboku yarışlarında 299 kiloqram və bu nəticələrlə Elşad Şərifov hələlik birinci yerdədir. Yəqin ki, ilk növbədə İqor Obuxovla Georgi Çıxeyidzənin çıxışlarını gözləmək lazım gələcək. Mehdi Kərami isə artıq öz çıxışlarını başa vurmaq üzrədir. Üçüncü cəhdində yenə də 168 kiloqram sifariş verib. Bu dəfə qolları dirsəkdən bükülmüşdü, amma hakimlər bu məqamda bəli, bir mənalı qərar qəbul etmədilər. Hakimlərdən ikisi Səbinə Rızaova və Elxan Süleymanov bildirirlər ki, çəkil sayılır, amma mərkəz hakim Oqtay Muxtarov qaydanın pozulduğunu bildirmişdi və münsiflər heyətinin üzvləri də onunla razılaşırlar. Çəkil sayılmadı. Hakimlərdən ikisi bu çəkini qeydə alsa da münsiflər heyəti onların qərarını ləğv etdi və Mehdi Kərami ümumi hesabda 295 kiloqramla yarışı başa vurdu. Bu isə hələlik ona yalnız 4-cü yerdə olmağa imkan verir. Əgər İqor Obuxov və Georgi Çıxeyidze onu ötüb keçsə, yəqin ki, artıq Mehdi Kərami 6-cı pilliyə enməli olacaq. Ukrayna idmançısı İqor Obuxov meydana çıxır. Birinci cəhd 170 kiloqram. İqor Obuxov sifariş vərəqində ehtimal olunan çəki kimi 165 rəqəmini yazıb. İndi isə mübarizəyə elə ilk cəhdində 170 kiloqramlıq ştangı başı üzərində qaldırmaqla başlayır və 8 aylar 170 kiloqramı bu nəticə ilə İqor Obuxov bəli mükafatı heç kimə güzəşdə getməyəcəyini bildirir. İkinci yerə çıxır 369,2 xal
bu nəticə ilə İqor Omuxov hələlik yalnız Elşad Şərifovdan geri qalır. Lakin sonrakı cəhdlərində Ukrayna idmançısı birinci yerə çıxmaq imkanlarını saxlayır. İqor Obuxov yenidən yarış meydanına qayıdır və indi elektrotabloya diqqət yetiririk ki, qeyri-adi bir rəqəm görürük, 185 kg. İqor Obuxov birdən-birə 15 kg əlavə edir. Çox maraqlı bir məqamdır və İqor Obuxov bəlkə də indi birinci yeri tutmaq üçün də imkan yarandığını hiss edir, amma bu reallığa nə qədər uyğundur, indi İqor Obuxov onu göstərməlidir. 185 kg-lıq ştanqı qaldırmaq mümkün olmadı, bəli, hər halda İqor Obuxov bir qədər əvvəl sifariş verdiyi çəkin üzərində dayansaydı, daha yaxşı olardı, 180 kg. Amma indi 185 kg-lıq ştanqla mübarizə aparmaq onun üçün heç də asan deyildi və İdmançı nə qədər çalışsa da, qüvvəsini səfərbərliyə alsa da, açıq-açıq görünürdü ki, 185 kg-lıq ştanqı qaldırmaq onun indiki hazırlıq səviyyəsinə münasib deyil. Yenidən Ukrayna idmançısı səhniyə qayıdır və bu dəfə də ştanqın çəkisi dəyişməyib, 185 kg hər halda İqor Obuxov yarışı belə yüksək nailiyyətlə başa vurmağa çox yaxın idi. Bəli, istər-istəməz hər halda idmançının bu cəhdi alqış doğurur və 185 kg çəki ona ram olmadı və İqor Obuxov bu nəticələrlə yarışı hələli ikinci yerdə başa vurur. Amma Georgi Çıxayidze əgər yüksək nəticələr göstərsə, o zaman İqor Obuxov üçüncü yerə enməli olacaq. Ümumi hesabda idmançı bu turnirdə klasik iki hərəkətin cəmində 304 kg nəticə göstərdi. Beləliklə, bütün idmançılar öz işlərini başa vurdular və indi Georgi Çıxayidze meydana çıxmalıdır. O, tamamilə ayrıca bütün idmançılar öz işlərini başa vurandan sonra yarış meydanına çıxır və qaydalara da bu tamamilə uyğundur. Çünki Georgi Çıxayidze hamıdan ağır çəkilər sifariş verir və indi ştanqın çəkisinə diqqət yetiririk. Bəli, 188 kg. Çıxayidzenin ilk cəhddə sifariş verdiyi çəki belədir. Müəyyən fərqli məqamları da nəzərə almaq maraqlı olardı. Birdən qaldırma yarışlarında Georgi Çıxayidze
əvvəlcə 150 kiloqram sifariş vermişdi. Amma yarışlara 155 kiloqramla başladı və nəticəni qeydə aldı. Amma təkanla turnirdə 190 kiloqram birinci variantda sifariş verilsə də Georgi Çıxıydı bu dəfə bir qədər ehtiyatlanır. Hər halda 188 kiloqramlıq ştangla mübarizə aparmağı qərara alır. Görünür bir qədər əvvəl İqor Obuxovun az qala 185 kiloqram nəticə göstərəcəyini nəzərə alır və hiss edir ki, belə bir ağır çəki ilə mübarizə aparmaq heç də asan olmayacaq. Odur ki, İndi konkret olaraq birinci yeri təmin etməklə sonradan artıq yeni rekordlara doğru getmək olar. 188 kiloqram. Xatırladım ki, Georgi Çıxıydı ötən il Bakıda Zirvə klubunun dünya çempionatında yarışı 185 kiloqramla başa vurmuşdu. Təkanlı yarışları təbii ki. Və indi 188 kiloqramla nəticə ilə Georgi Çıxıydı, bəli, ümumi hesabda Sinclair xallarına görə də yarışın liderinə çevrilir, birinci yerə çıxır. Fragmentinə təkrarına baxın. Hiss olunur ki, idmançı ən azı 190 kiloqramlıq ştangla da mübarizə apara bilərdi. Fiziki hazırlığı buna artıqlaması ilə imkan verir. İndi isə ştangın çəkisi 200 kiloqrama çatdırılır. Qeyri-adi bir nəticə ola bilər. Beləliklə, Georgi Çıxıydı ikinci yanaşmaya dəvət olunur. Georgi Çıxıydı meydana qayıdır. Zirvə Tiflis klubunun üzvü indi 200 kiloqram sifariş verib və bu çəki ilə mübarizə aparmaq əlbəttə onun üçün heç də asan olmayacaq. Bir qədər əvvəl, bəli, 188 kiloqramlıq ştangın öhdəsindən nisbətən asanlıqla gələ bildi. Amma belə bir təsəvvür yaranır ki, idmançı ən çoxu 193-195 kiloqramlıq ştangı qaldıra bilər. Amma Georgi Çıxıydı görünür öz qüvvəsinə arxayındır və birdən-birə 12 kiloqram əlavə edir və əgər bu çəkini qaldıra bilsə, bəlkə də üçüncü yanaşmadan imtina etsin. Yəqin ki, elə belə bir ehtimalla ikinci cəhdində 200 kiloqram sifariş verib. Bir müddət gözləməyi lazım bilir, əlbəttə idmançı özünü həm psixoloji cəhətdən toplamalıdır, həm də bütün qüvvəsini səfərbərliyə almalıdır. Beləliklə, ştangı başı üzərinə qaldırır və belə bir yüksək nəticə qeydə alınır. Ümumi hesabda 365 kiloqram, indi isə müqayisə edin, ötən il Bakıda keçirilən Dünya çempionatında zirvə klubunun idmançıları arasında o 340 kiloqramla ikinci yeri tutmuşdu və qeyd edim ki, həmin yarışlarda Georgi Çıxıydı Azərbaycan idmançısı Rüstəm İmanzadədən geri qalmışdı. Rüstəm İmanzadə Sinclair sisteminə görə 381,4 xalla birinci yeri tutmuşdu. Bu idmançı Respublikamızın ən perspektivli, ən ümid verən atletlərindən biri hesab olunurdu. Təəssüf ki, Avropa birinciliyində ağır zədələndi və indiyə qədər də müalicə olunur. Ümid edirik ki, Rüstəm İmanzadə tezliklə yenidən məşqlərə qayıdacaq və hər halda komanda yoldaşları da onun yolunu gözləyirlər. Bir sözlə, Azərbaycanda ağır atletika məktəblərində belə perspektivli ümid verən idmançılar az deyil. İndi isə
Gürcüstan idmançısı hər halda üçüncü dəfə meydana çıxacağını da bildirir və 205 kilogram sifariş verir. Gürcüstan idmançısı yenidən meydana qayıdır. Kəmərini belinə bağlayır. 205 kilogram. Və ümumiyyətlə yarış tərəfçiləri arasında 200 kilogram həddini keçməyə çalışan ilk idmançıdır. Artıq bu həddə çatıb 200 kilogramlıq nəticə göstərilib. İndi isə Görgi Çıxeyici daha 5 kilogram da əlavə eləmək niyyətindədir. Bəli, mübarizənin sonluğu çox maraqlı alındı. Müəyyən müddət Elşad Şərifov, daha sonra Daniel Krihan, Hüseyin İsmailov liderliyi ələ keçirdilər, amma indi sonda Georgi Çıxeyidze göstərdiyi nəticələrlə hər halda yarış cədvəlində bütün idmançıları yer bə yer etdi və indi özü birinci yeri artıq təmin edib, indi isə ən yaxşı nəticəni göstərməyə çalışır. Amma yox, 205 kilogramın ötəsindən gələ bilmədi və yarışı ilə 200 kilogramla da başa vurdu, ümumi hesabda 365 kilogram. İndi isə idmançıların mükafatlandırma mərasimi olacaq və bununla da 18 yaşa qədər atletlər arasında mübarizəyə yekun vurulacaq. Beləliklə 18 yaşına qədər oğlanlar arasında yarışmamız sonu getdi. İndi sizə qalibləri təqdim edəcək. Hakimlərdən xahiş olunur. Qalibləri tərtibata gətirsinlər. Şərifov Elşad, Obukov İqor, Çıxeyidze Georgi. Təltif edənlər Miroslav Horoş, Baş Məhdi, Ərkə Əliyev, Famil Səlimov, Miroslav Horoş, Nəpristavlini, Artıq yarışın yekunları müəyyənləşdirilib. Mükafatçılar arasında Respublikamızın da nümayəndəsi var. Elşad Şərifov ümumi hesabda ikinci yeri tutur. Birdən qaldırma hərəkətində 131, təkanla yarışda 168 kilogram. İqor Obukov mübarizənin sonluğunda onu keçməyə çox çalışdı, amma cəhdləri bir nəticə vermədi. Yalnız üçüncü yer. İqor Obukov fəxri kürsünün üçüncü pilləsinə dəvət olunur. Mükafatları Astara rayon Olimpiya İdman Kompleksinin direktoru Famil Səlimov təqdim edir. İqor Obukov təkanla yarışda 170 kilogram nəticə göstərəndən sonra Elşad Şərifova çatmaq üçün daha 15 kilogram əlavə eləməli idi. Lakin ikinci, üçüncü yanaşmalarda 185 kilogramın öhdəsindən gələ bilmədi. Elşad Şərifov gümüş mükafata layiq görülür. Uzun müddət yarış cədvəlinə başçılıq etdi, lakin sonda Georgi Çıxeyidze onu qabaqladı. Hər halda belə bir
Nəticə ehtimal olunurdu və Georgi Şeydzi də bu ehtimalları doğrultdu. Bununla belə Elşad Şərifovun mübarizə aparmaq istəyi, qalib gəlmək arzusu göstərilir. Astara rayon Gənclər və İcman İdarəsinin rəisi atletə medal, diplom və xatirə hədiyyəsini təqdim etdi. İndi isə Georgi Şxeyidze fəxri kürsünün ən yüksək pilləsinə dəvət olunur. Birdən qaldırma yarışında 165 kg, təkanla turnirdə 200 kg bu nəticələrlə zirvə Tiflis klubunun yetirməsi hamını qabaqlayır və Sinclair sisteminə görə ən yaxın rəqiblərini həm Elşad Şərifovu, həm də Igor Obukovu ötüb keçib. Ötənib dünya çempionatında gümüş mükafatın sahibi bu dəfə yarışların qalibi adını qazanır. Böyük dünyada öz yerimi